vaxtınız xeyir olsun. Azərbaycan televiziyasının efirində yenə də canlı olaraq efirə gəldik. Çıxışa doğru müzakirəmiz olacaq. Bu dəfə çox aktual olan, insanların əksəriyyətini düşündürən, ətrafında stereotiplər yaradan bir mövzunu müzakirə etmək istəyirik. Peşə təhsili ilə bağlı. Çünki indi artıq qəbul imtahanları bitmək üzrədir və imtahanlardan sonra ali təhsil arxasınca qaçan və diplom əldə etmək istəyən insanların qarşılığında onlara bərabər olan peşə təhsili ilə məşğul olan insanlar. Bax, bu istiqamətdə hansı vəziyyətdədir və bu insanları maraqlandıran problemlər nədir? Problemlərin qarşılığında onları çözmək üçün məsələ nədən ibarətdir? Bax, bunu bugün biz müzakirə etməyə çalışacaq. Peşə təhsilinin perspektivləri, cəmiyyətimizdə buna olan münasibət və gələcəkdə bizi nə gözləyir? Bizimlə bərabər ekspertlərimiz dəvət etmişik, onlar da bizimlə bərabər olacaqlar. Təhsil Nazirliyi yanında Peşə Təhsili üzrə Dövlət Agentliyinin Peşə Yönümü və İşə Götürənlərlə Əməkdaşlıq Şöbəsinin müdürü Zamin Bədirxanov bizimlə bərabərdir. Mariot Abşeron Baku Aşbaz Peşə Təhsili üzrə məzun Həqiqət Həsənova bizimlə olacaq. Mariot Abşeron Baku İnsan Resursları Şöbəsinin direktoru Sevinç Pirvuz və təhsil eksperti Elçin Əfəndiyev bizimlə olacaq. Xoş gəlmişsiniz, hər birinizi ayrılıqda salamlayıram. Və bununla bağlı, rastlaşan problemlərlə bağlı hər hansı bir sualı yaranan varsa, proqramımız boyunca WhatsApp və telefon nömrəmiz aktiv olacaq. Hər hansı bir sual ətrafında fikir söyləmək və ya təklif, rəy vermək istəyənlər varsa, birbaşa bizə müraciət edin, səsləndirməyə hazırıq. Bugünkü dönəmdə iqtisadiyyatımıza diqqət yetirsək, bu işgüzarlı peşəkarlarla bağlı olan bir iqtisadiyyatdır və iqtisadiyyatımızı gələcəkdə hansı potensialı insanlara bağlamalıyıq ki, daha uğurlu nəticələr əldə edək? Çıxışa doğru proqramının bununla bağlı bir yanaşması var. İstəyirəm, bir sujetimizi təqdim edək. Bax, sonra bundan sonra əsas müzakirəmizin istiqaməti müəyyən olunacaq. Belə bir deyim var, pis peşə yoxdur. Pis peşəkar var. Çünki seçilən peşə birincisi insanda xoş hisslər yaratmalı, ikincisi bacarıq və qabiliyyətə uyğun gəlməli, üçüncüsü cəmiyyət üçün faydalı olmalıdır. İllərdir mən kiməm, nə istəyirəm və nə bacarıram sualını axtardığımız cavab kimi. Bugün hər kəsin taleyində dönüş nöqtəsi olan mənim gələcək peşəm mövzusu çıxışa doğru da müzakirə olunacaq. Peşə seçimini insanın ikinci doğuluşu adlandırırlar. Əgər bu doğuluş düzgün olduqda, seçim peşə seçən gəncin zövqünə, biliyinə, bacarıq və qabiliyyətinə, imkanlarına müvafiq gəldikdə, o həmişə öz işindən, çəkdiyi zəhmətdən zövq alır. Bu seçim düzgün aparılmayanda isə insan həmişə özündən, öz peşə və ixtisasından narazı qalır. Ya bütün həyatı boyu bu narazılıqlar içərisində yaşayır, ya da peşə və ixtisas sahəsini dəyişmək, başqa sahələri üst tutmaq məcburiyyətində qalır. Təcrübə də göstərir ki, son illər ali təhsilin mütəxəssislərinin çoxu yenidən peşə təhsilini üst tutaraq, bir illik təhsil üzrə oxumağa qərar verirlər. Şolxov adına Moskva Dövlət Universitetini bitirmişəm və fikrimdə var idi ki, ikinci sənət kimi avtodiagnostika üzrə təhsil alım. Xaricə gedmək fikrim var idi, amma keçən il sənaye və innovasiyalar üzrə peşə məktəbi istifadə verildiyinə görə mən qərara gəldim ki, ora daxil olum və bu sənətə yiyələnim. Və bu gündə mən diplomu əldə elədim və avtodiagnostikanı öyrənməyə davam elətdirəcəm. Baxmayaraq ki, ikinci təhsilim var, mən özümü avtodiagnostika peşəsində tapdım və çox şadam ki, mən bu ixtisas üzrə oxudum, bitirdim. Nəzərə alsaq ki, bugün həqiqətən ali təhsili bitirib, əmək bazarında özünə yer tapmayan kifayət qədər diplomlu gənclər var. Bu da peşə təhsilinin aktuallığından xəbər verir. Artıq ölkəmizdə peşə təhsili almaq istəyən ali təhsillilərin sayı kifayət qədərdir. 2018-ci ildə Dövlət İdarəsi Akademiyasının menecment ixtisasını bitirmişəm. Ondan sonra özəl bir şirkətdə inşaat sektorunda çalışmağa başladım və qərara aldım ki, Bakı Sənaye və İnnovasiya üzrə Bakı Peşə Tədris Mərkəzində inşaat ustası ixtisasına yiyələnim və qəbul oldum. İndiki dövrdə bütün müəssisələ ixtisaslı kadr axtarışındadır və ona görə mən bütün abituriyentlərə məsləhət edirəm ki, öz istədikləri ixtisas üzrə təhsilə yiyələnsinlər, həmin ixtisas üzrə
təhsil müəssisələrini seçsinlər. Dünya təcrübəsinə nəzər salsaq isə görərik ki, Norveçdə dövlət hər hansı bir quruma tender əsasında sifariş verir və öz şərtlərində qeyd edir ki, işçilərin 7-15% qədəri yeni peşə təhsili bitirmiş şəxslərdən ibarət olmalıdır. Bu şərtə əməl etmirsənsə layihədə iştirak edə bilməzsən. Elə bunun nəticəsidir ki, əmək bazarında peşə təhsillilərlə ali təhsillilər rəqabətdə nəinki uduzmur, hətta onları üstələyir də. Demək, peşə təhsili peşəkarlar yetişdirir. Artıq bizim ölkəmizdə də inkişaf məhz bu istiqamətə yönəlib. Çünki hər bir müəssisə ixtisaslı kadr marağındadır. O zaman peşə təhsili müəssisəsi zəif oxuyan şagirdlərin və ya ali məktəblərə qəbul imtahanlarından keçid balını toplaya bilməyən abituriyentlərin son ümid yeri olmaqdan çıxaraq, gələcək işin potensial təminatçısına çevrilməsi üçün ölkəmizdə uzun illər formalaşmış stereotipləri qırmaq lazımdır. Bəs bunun üçün nə etməli? Niyə əmək bazarının tələb-təklif balansını tənzimləmək mümkün olmur? Bugün peşə məktəblərinin maddi-texniki bazası hansı standartlara cavab verir? Əgər sizin də peşə təhsili ilə bağlı suallarınız varsa, çıxışa doğru verilişinin canlı efirində bugünkü müzakirə mövzusuna qoşulun ki, ömrün dönüş mərhələsində düzgün seçim edə biləsiniz. Çünki həyat o qədər qısadır ki, onu sevmədiyin bir işi görməklə boşuna yaşamağa dəyməz. Yarımçıq papaqçı olmaqdansa, bacardığın və zövq alacağın bir peşənin qulpuna yapış ki, gerçək xoşbəxtliyini tapa biləsən. Fərzi müəllim, mənzərə tam aydın oldu. Lazımlı bir ixtisasa yələmək üçün uzun illər tələb etməyən, çox qısa bir müddət ərzində sertifikat, bunun qarşılığında bir kiçik kağız əldə edib, gələcəkdə təminatçısına çevrilə bilərsən. Niyə peşə sahibi olmaq üçün, peşəkar olmaq üçün ölkəmizdə imic bu qədər aşağıdır? Niyə peşə təhsilinə gənclər üst tutmuyor? Hətta biz nəzərdə tutsaq ki, təkcə gənclər deyil. Digər yaş kateqoriyasına aid olan insanlar da peşəkar, hər hansı bir işin ustası ola bilər. Niyə imic bu qədər aşağıdır və ora üst tutan yoxdur? Sağ olun. Buyurun, buyurun. Deməli, çox düzgün gedirəz. Təəssüf ki, biz stereotiplər hələ də var. Uzun müddət biliriz ki, Sovet dönəmindən bəri, hətta biz məktəblərdə oxuyarkən, peşə təhsili qorxu obyekti kimi göstərilir. Yəni, kim pis olsa onun peşə təhsilinə yönəldiləcək, eləcə də davranışında müəyyən nöqsanlar olanlar peşə təhsilinə yönəldilirdi. Ali təhsil prioritet, həmişə prioritet olaraq qalır və ali təhsil qəbul olunmayanlar peşə təhsilinə yönəldilir. Burada biz siz məqamlar çoxdur. Yəni, məsələn, gəlin o məqamları hər birinin bir tezis şəklində müzakirə edək. Deyəcəksiniz ki, cəmiyyətin baxışı belədir. Valideynlər istiqamətləndirir ki, get ali təhsil al. Niyə görə valideyn niyə belə düşünməlidir ki, ali təhsili hər hansı bir gənc gələcəkdə uğur əldə edəcək? Onun peşəkarlığı heç kimə gərək deyil. Bəlkə doğrudan belədir. Əslində bizim tərəfindən aparılan peşə yönümlü istiqamətlərin əsas məqsədi sırf valideynlərə, eləcə də tələbələrə yönəldilib, biz bu istiqamətləri qırmağa çalışırıq. Yəni bu yanaşma dəyişilməlidir. Qeyd olsun, sujetdə də gördünüz, bəzi Avropa ölkələrində bu 40%, 30-40% ətrafında dəyişir. Yəni, məzunların peşə təhsilini seçənlər, yəni məktəbi bitirəndən sonra peşə təhsilini tutanlar. Yaponiyada bu təxminən 70% ətrafında dəyişir. Amma bizdə bu faiz 11-12-13% ətrafındadır. Yəni, son dönəmlərdə biz bunun artdığını görürük. Lakin peşə seçərkən təbii valideynlərin təsiri nəzərə alınandı. Çünki hər bir valideyn istəyir ki, övladı belə deyək ki, gələcəyin üçün yaxşı bir həyat qursun, özünü reallaşdıra bilsin. Lakin burada həmin tələbə, həmin övladın hansı bir iş bazarına malik olması çox zaman nəzərə alınmır. Eləcə də digər məqamlar var, yəni burada əmək bazarında olan ehtiyaclar. Yəni hamı çox sir deyil ki, əmək bazarını görürük, biz dəfələrlə müzakirələrdə də bunu qaldırırıq. İşə götürənlər də bildirir ki, əmək bazarında ixtisası üzrə olmayan, işləməyən çoxlu sayda işçi qüvvəsi var, diplomlu işçi qüvvəsi. Yəni, bu həm əlavə vaxt itkisi, eləcə də vəsait itkisi, hansı ki 4 il və yaxud 6 il vaxt sərf edir, hansısa bir diplom əldə edir, lakin öz ixtisası üzrə işləmir və yaxud da ümumiyyətcə işləmir. Amma yaxşı olar ki, bunu əmək bazarını analiz edərək, yəni əmək bazarından indi hazırda hansı ixtisaslara ehtiyac var, hansı ixtisasa daha çox özünü reallaşdıra bilər, özünü hansı ixtisasda görür. Bu, sırf peşə seçərkən bunlara diqqət olunmalıdır və təbii burada dostların məsləhəti, əmək bazarında həmin belə deyək, ixtisasa, həmin peşəyə olan tələb və eləcə də əmək haqqı məsələləri onda deyək ki, əmək bazarına münasibət artıq şagirdkən, o hər hansı bir yeni yetmə və məktəbdə oxuyarkən, Elçin müəllim, bu formalaşdırılmağa başlamalıdır ki, sən gələcəkdə əmək bazarının tələb və təkliflərinə uyğun peşə seçməlisən. Sən bacarıqlarına görə hər hansı bir peşəyə ixtisasa yələnməlisən. Ali təhsil əldə edim, əlimdə yaxşı bir diplom olsun deyə yox. Bəlkə elə doğrudan da işə götürənlərin burada günahı ucundan. Valideyn düşünür ki, gələcəkdə bunun ali diplomu olmasa, hər hansı bir
CV deyək ki, işə götürən tərəfindən qəbul olunmaq üçün sənədlərini göndərsə, qəbul olunmayacaq. Onu işə götürməyəcəklər. Bəlkə ona görə bax bu məsələ bax aşağı səviyyədə olaraq qalır. Ümumiyyətlə mövzu çox aktual mövzudur. Bunu onunla bağlı bildirim ki, bizə ümumiyyətlə peşə təhsilinə gedənlərin sayı olduqca azlıq təşkilidir. Və başqa ölkələrlə biz müqayisə aparsaq, istər Avropa ölkələri olsun, istər şərq ölkələri olsun, bizim ümumiyyətlə peşə təhsilində marağımız həddindən artıq az. Qeyd etdiyiniz kimi, yəni valideynlər artıq övladlarının ali təhsil almalarına, eləcə də orta ixtisas təhsil almalarına daha çox maraqlıdırlar. Və deməzdim ki, peşə təhsilinə, belə deyək, bəlkə də informasiya aclığından doğur bu məsələ. Çünki informasiya aclığı var, peşə təhsilinin harada işlə təmin oluna bilər, peşə təhsilinin ümumiyyətlə qəbulla vaxt aparılır, qeydiyyatla vaxt aparılır. Bu barədə cəmiyyət informasiya azıdır. Mən düşünürəm ki, yəni güclü təbliğat aparılarsa peşə təhsili ilə bağlı, müəllimin də qeyd etdiyi kimi 11%, 12% əgər qəbul varsa, bunu hardasa 30%, 40% həddinə qaldırmaq mümkündür. Yəni burada təkcə işə götürənləri biz günahlandıra bilmərik. Çünki adi bir məsələ deyim, şəxsən deyək ki, məndən soruşulası məsələ deyil bu ki, müəllim peşə təhsilində nə vaxt qəbul aparılır? Qeydiyyat vaxtı nə vaxtdır? Məsələn, biz az öncə mən də diqqət edirdim. Bununla kim maraqlanmalıdır, Elçi müəllim? Bununla kim maraqlanmalıdır? Bəlkə təbliğ təşviq aşağı səviyyədə. Əlbəttə, məsələ bundan ibarətdir ki, yəni biz bunu düzgün şəkildə təbliğatını apara bilmirik. Yəni biz, məsələn, Dövlət İmtahan Mərkəzi imtahan keçirdir, günün əldən məlumat verir və kütləvi informasiya vasitələri də bu barədə qeyd edirlər ki, məsələn, filan tarixdə qəbul imtahan keçiriləcək və yaxud da filan tarixdə ali məktəblərə ərizə qəbul aparılır. Amma peşə təhsilində biz bunu o qədər görmürük. Məsələn, deyək ki, adım mən özüm deyim, bu qədər təhsilin içərisində olub araşdırmalarla məşğul olduğum halda 2 gün əvvəl xəbər tutmuşam ki, hə, artıq peşə təhsilinə qeydiyyat başlandı. Yəni 10 avqustdan, bu yer gəlmişəm, buradan da bildirək, valideynlər bilsinlər. 10 avqustdan 24 avqust aralığında. Niyə Təhsil Nazirliyi tərəfindən, Zami müəllim, bir dənə məlumat verin bizə. Məlumat verin, qəbulundan bağlı. Elə mən 2 gündən öncə dedikdə, elə ayın 10-undan başlayaraq, 2020-21-ci tədris ili üzrə peşə təhsil müəssisələrinin qəbuluna başlanılıb. Yəni biz bütün sosial şəbəkə eləcə də müxtəlif kütləvi informasiya vasitələrlə elan verdik. Hətta press konfransı da keçirildi ayın 10-unda. Bütün mətbuat orqanları dəvət olundu. Orada yəni hansı qəbulun qaydası, qəbul necə aparılır, onun barədə məlumat verildi. Mən bir məqamı qeyd etmək istərdim ki, 2006-cı ildən başlayaraq həm dövlət peşə təhsil müəssisələrində və eləcə asan xidmət mərkəzləri vasitəsilə birgə əməkdaşlıq çərçivəsində qəbul həyata keçirilirdi. Artıq bu ildən etibarən ilk dəfə olaraq elektron qaydada qəbul. Bəli, elektron qaydada qəbul aparılır. Sən nə qazandırır bizə elektron qaydada qəbul? Yəni vaxt itirmədən vətəndaşların rahatçılığı, eləcə də qeyri-subyektiv halların aradan qaldırılması. Siz düşünürsünüz ki, hər hansı bir vaxt itkisindən ötürü bu qədər aşağı səviyyədə olan, ora müraciət edən insanların sayı ona görə azdır. Mən problemi onda görmürəm şəxsən. Problem tamam başqa bir istiqamət. Problem ondan ibarətdir ki, mən fikrim yanıb çıxdı, tamamlaya bilmədim. Biz valideynlərə konkret olaraq istiqamətləndirə bilmirik. Yəni bu barədə təbliğatımız zəifdir. Biz deyə bilmirik ki, valideyn məsələn sənin övladın sabah kompüter sahəsi üzrə peşə təhsili ala bilər və bu təhsili bitirdikdən sonra müvafiq yerlərdə çalışa bilər. Plus bizim müvafiq şirkətlərlə, özəl olsun, isə dövlətin şirkətləri olsun, qarşılıqlı əməkdaşlığımız yoxdur hal-hazırda. Yəni olsa da çox az səviyyədədir. Yəni biz artıq belə deyək, tanıtmalıyıq özümüzü ki, bizim peşə təhsilini bitirən şəxslər sizdə işlə təmin oluna bilərlər. Yəni valideyn artıq siz cəmiyyətin düşüncəsi nədir? Bu şəxs bitirəcək peşə təhsilini və yaxud da orta ixtisas təhsilini bitirən kimi işə götürüləcək. Bəli, məsələ bundan ibarət. İşlə təmin olunacaq. Bunu əgər bilərsə valideyn, əlbəttə onun istiqaməti olacaq. Bizdə məsələn peşə təhsili üzrə formal, qeyri-formal və informal təhsil mövcuddur. Qeyri-formal diplom təqdim edənlər. Çox üzr istəyirəm Zami müəllim. Bu istiqamətdə təhsillə bağlı istiqamətimizi davam etdirəcəyik. Ancaq mən özəl sektorun da düşüncəsi mənim üçün maraqlıdır. Marriott, Baku Otel demək olar ki, neçə illərdir fəaliyyət göstərir bir özəl sektor olaraq, amma burada sırf peşəkarlar da işləyir. Ali təhsil sözsüz ki, şübhəsiz ki, gərəkdir və lazımlıdır, amma ki, işini bilən, işgüzar, səriştəsi olan insanları öz ətrafında birləşdirir. Bax, dövlətin yükünü azaltmaq və özəl sektor bu işə cəlb etmək üçün, Sevinç xanım, hansı addımlar atılmalıdır? Çox sağ olun, çox maraqlı mövzudur. Mən istəyirəm biraz pozitivlik gətirim, çünki veriş başlayandan biz bəzi məqamlara toxunduq ki, orada həqiqətən də razıyam sizinlə, bəzi deməli problemlərimiz var. Yəni üzərində problemlər deyəndə ki, üzərində işləyəcək bir bəndlər var. Bizim otel JW Marriott Abşeron oteli bildiyiniz kimi beynəlxalq bir otellər qrupuna daxildir və 8 ildən bir qədər çoxdur ki, Bakıda biz açılmışıq və çalışırıq.
Öncə ilk məqamlarda çox çətin idi. Yəni ki, bizdə hamının ali təhsil diplomu ilə çalışmasına böyük bir ehtiyac yoxdur. Çünki bizdə aşpazlar var, çünki bizdə xidməti personal var və digər personallar var, qab yuyanlar var. Yəni bunun üçün ali təhsilin sırf olması... xidmət sektoru deyək. Bəli, bəli, sırf xidmət sektoru. Bu da bir hardasa 50%-ə yaxın işçi işçini tədbir edir. İşçiləri bax necə toplaya bilirdiniz? Çox çətin idi. Çox çətin idi. Əvvəl bizə olduqca çətin idi. Amma sonralar əlaqə yarat agentlik tərəfindən bizə müraciət olundu. Sonralar bir şansın keçirdiyi proqramlar oldu, biz onlara qoşulduq və belə-belə artıq bizim kolleclərə olan yolumuz açıldı. Onlarla bilavasitə işləməyə başladıq. Onlar üçün biz turlar keçirdik atelimizdə. Mətbəx də daxil olmaqla. Yəni, biz o turları təşkil edirdik. Yəni, praktik şəkildə ki, maraq açsın. Bəli, bəli. Özə beynəlxalq standartları göstərirdik. Çünki bizə ilkin qoşulan əmək, deməli, bizi öyrədən, belə deyək, xarici, Məriotun xarici bölgələrindən gələnlər idi. Yəni, onlar bu işin peşəkarları idi. Nəinki bizim əməkdaşları öyrədirdi və eləcə də biz qapımızı açdıq, yəni, hamının üzərinə. Bir məqamı qeyd edirəm, bayaq Biz bununla bağlı bütün məktəblərə təəssüf ki, indi COVID pandemiyası əlaqədar olaraq tədris dayandırılıb. Lakin bütün məktəblər bu barədə məlumat verilib. Hətta məktəblərdə bir nəfər şəxs peşə yönümünə bağlı məsul şəxs təyin olub. Orta məktəblərdən artıq erkən yaşlarda mı başlamalı? Və ümumi təhsil müəssisələrində peşə təmalı siniflərinin ya peşə yönümün xidmətinin aparılmasından bağlı qaydalara təsdiq olunub bu illəri. Yəni, erkən yaşlarda artıq 9-11-ci siniflərdə məktəblərin özündə belə peşə təmalı siniflər yaradılır. Yəni, o bazarlar artıq erkən yaşlarda öyrənməsi məqsədini. Digər bir məqam özəl sektorundan, əməkdaşlarından bağlı qeyd olundu. Bizim hazırda agentlik 2016-cı ildə, Peşə Təhsili Dövlət Agentliyi 2016-cı ildə yaradılır və 160-ə yaxın şirkətlə əməkdaşlar haqqında memorandumumuz var. Bu memorandumların müxtəlif istiqamətləri var. Yəni, bunlar təhsə tələbələrin istehsalat təcrübəsi keçməsindən bağlı deyil. Belə deyək, məzmunun hazırlanması, kurikulumu. Çünki kurikulumla dəyişdir, yeni texnologiyalar var, yeni innovasiya tətbiq olunur və tədris olunan, tədris materialının özü də yenilənməlidir. Yəni, Sevinç xanım özü bilir, biz hazırlanan kurikulumları da işə götürənlər cəlb edir, onların rəyini alırıq. Rəy alınan sonra ona tədrisə başlanır. Eləcə də, seçim mərhələsində biz pilot olaraq, 2-3 məktəbdə də pilot olaraq qəbul keçirdik və onların qəbul vaxtı belə işə götürənlər cəlb elədi. Eləcə də dövlət buraxılış imtihanlarında artıq 2019-cu ildə başlayıb məcburi xarakteri daşıdı. Dövlət buraxılış imtihanının komissiyanın sədri işə götürənlərdən seçilir. Yəni, işə götürən avtomatik olaraq həm görmək, həm də seçmə imkanı var. Demək, buraxılış imtihanında işə götürən artıq... Bəli, mən maddə-maddə gəlmək istəyirəm. Təcrübə məsələsi, istehsal təcrübəsi. Bizdə müxtəlif ikili proqramlar var. Bütün tələbələr istehsal təcrübəsinə gedirlər. Lakin bunların hansından ki, biz ikili, hansı şirkətlərlə ki, biz ikili əməkdaşlıq eləyirik, daha fəaliyyət planımız var, fəaliyyət planımız var, bir-bir üstündən keçirik, onlarda daha uğurlu biz nəticələr müşahidə edirik. Və bu baxımdan biz göstərə bilirik, İsmailə məsəl üçün artıq bizim üzümçülüklə bağlı, artıq şərab istehsalına bağlı o səviyyə gəlib çatmış, hansı ki, üzümün yetişdirilməsindən tutmuş şərab istehsalına qədər. Turizmlə bağlı bizim bir şikansın layihəmiz var idi, hansı ki, bir çox 31 otelə səfərməmiz, 31-ə yaxın otelinə əməkdaşlıq eləyirdi. Bakıda və regionlarda yerləşən müxtəlif 5-ulduzlu, 4-ulduzlu otellərlə. Və onlardan biri də GW Abşerun Marriott Baku otel idi ki, hansı ki, biz orada açıq qapı günlər də keçirdik. Burada birisi təkcə tələbələr, daha doğrusu şagirdlər, bizim hansı ki, hədəf kontingentimiz şagirdlər deyil. Burada valideynlər də biz oraya dəvət elədi. Və onları marşrut hazırladıq, həm valideynləri dəvət elədik, orada şəraitlə tanış olsunlar. Birisi, bəzi regionlarda, mən sırf turizmlə bağlı bir məqamda toxunmaq istəyirəm. Regionlarda biz otellərlə görüş zamanı, üzə çıxan daha bir məqam, qız, belə deyək, şagirdlərin front ofislərə, yəni ön ofislərə buraxılmaması məsələ. Halbuki onun həlli yolu artıq valideynləri dəvət olunur. Bütün otellərlə dəvət olunur, tanış olunur, iş şəraiti, görüləcək işlər, əmək haqqı və digər məsələ aydınlaşdıqdan sonra artıq rayonlara getişdə otellərdə xanımlarla çalışdığını görmək olur. Yəni artıq bu sektorda, xidmət sektorunda artıq insanların marağı artır, çünki praktik göstərici var. Bizim WhatsApp və telefon nömrəmizə artıq çox, hamısı da peşə təhsili ilə bağlı olan insanlardır və telefon zəngimiz var. Rəşad Xanlarov, Sənayi və İnnovasiyalar üzrə Bakı Dövlət Peşə Təhsil Mərkəzinin direktoru Rüfət müəllim bizimlə bərabərdir. Rüfət müəllim, eşidirsiniz bizi? Alo. Alo, salam. Rəşad müəllim, eşidirsiniz də bizi? Bəli, bəli, eşidirəm. Hər vaxtınız xeyr olsun. Hər vaxtınız xeyr.
Rəşad müəllim, biz sözsüz ki, bax, bugün peşə təhsili ilə bağlı və bu istiqamətdə hansı problemlərin yarandığını və bu problemləri həyata keçirmək, onların üzərindən tədbirlər planı hazırlamaq üçün nədən ibarət olduğundan söhbət açırıq. Ümumiyyətlə, peşə təhsilinə hər hansı bir marağı artırmaq üçün yenə mi valideynlər müdaxilə edib yönəltməlidir öz məzun uşaqlarını, yoxsa burada tamamilə başqa işə götürənlər, məşğulluq xidmətləri, özəl sektor bu işlə məşğul olmalıdır? Necə düşünürsünüz? Bir mütəxəssis kimi sizin düşüncəniz bizim üçün maraqlıdır. Çox sağ olun sualınıza görə. Qeyd etmək istərdim ki, bu geniş şahəli bir demək, təbliğat işləri burada aparılmalıdır. Təbii ki, həm peşə təhsil məsələləri tərəfindən, həm şirkətlər tərəfindən, həm ümumiyyətlə cəmiyyətə daha çox məlumatlar çatdırılmalıdır. Və fəaliyyət göstərən Sənaye və İnovasiyalar üzrə Bakı Dövlət Peşə Təhsil Mərkəzimizdə biz şirkətlərlə dövlət özəl tərəfdaşlıq modeli əsasında əməkdaşlıq qurmuşuq. Və bu əməkdaşlığın nəticəsi olaraq həm şirkətlər tədris prosesində yaxın iştirak edirlər, həm ictimaiyyətə geniş şəkildə ixtisaslar üzrə məlumatlar çatdırılır. Bu ixtisaslar üzrə təhsil aldıqdan sonra bazarda hansı yerlər tapa bilərlər özlərinə, hansı kariyer imkanları onlar gələcəkdə gözləyir və sənayədə sırf hansı istiqamətlər üzrə bilik bacarıqlarını istifadə edə biləcəklərini öyrənirlər. Ümumiyyətlə, müəssisəmizin tədris prosesində sənayədə olan bütün standartlar, geniş kariyerli ekspertlərə birgə hazırladığımız məzmun da tədris olunur və şirkətlərin həqiqətən də böyük marağı var əməkdaşlıq istiqamətində. Yəni, müəssisəmiz 30-dan çox şirkətlərlə artıq əməkdaşlıq edir hər bir texniki istiqamət üzrə. Və fikrimcə, düzgün qurulan partnyorluq əlaqələri nəticəsi olaraq biz bu problemin öhdəsindən birlikdə gələ bilərik. Çox maraqlıdır Rəşad müəllim. Uğurlardan danışırsınız, amma bax, bizim WhatsApp və telefon nömrəmizə mesajlar daxil olur ki, peşə məktəbini, peşə təhsil müəssisələrini bitirənlər işsizdir. Niyə iş tapa bilmirlər? Burada fikrimcə əsas şirkətlərin tədris prosesində yaxın iştirak etdikdə artıq şirkətlərin də inamı artır belə peşə təhsil müəssisələrinə və həmin bu müəssisənin tədris prosesindən artıq uğurla keçmiş şəxslərə təbii ki, həm müəyyən praktiki məşğələlər də şirkətlərdə təşkil oluna bilər ki, artıq onlar da tam əminliklə təhsil müddətini bitirdikdən sonra bu şəxslərə iş imkanları təklif etsinlər. Və bu istiqamətdə də biz partnyor olan müəssisələrlə, şirkətlərlə yerləşdiririk təhsil alanlarımızı və onlar nəticə olaraq artıq şirkətlər də iş təklifi verirlər o təhsil alanlara. Yəni, gəlin deyək ki, bu iş hələ start götürür. O qədər də, yəni biz tədbirlər planı hazırlanıb, həyata keçirilir. Bəli. Və bu iş gələcəkdə öz uğurlu nəticələrini verəcək. Artıq deyərdim ki, bu 19-20-ci tədris ilin nəticəsi olaraq biz bu yerləşməni həyata keçirmişik və gündən günə şirkətlərdən bizə təkliflər daxil olunur. Bəs peşə məktəblərdə müraciət necə, Rəşad müəllim? Hansı səviyyədədir? Oxumaq istəyənlər var peşə təhsili ilə məşğul olmaq istəyənlər? Bəli, qeyd etmək istərdim ki, get-gedə maraq artır və ümumiyyətlə, biz keçən ilki qəbulla bu ilki qəbulu müqayisə edəndə görürük ki, artıq rəqəmlərdə də bu öz əksini tapır, daha çox maraq artır və qeyd etmək istərdim ki, müəssisəmizdə təhsil alanlar sırf yəni, həm tam orta təhsillərdir və hətta ailə təhsillər də var. Yəni, İkinci təhsil artıq, kimi davam etdirənlər var. Bəli, bəli. Bu artıq onlara həm müəyyən nəzəri bilikləri ali təhsildə alıblarsa, praktiki bilikləri müəssisəmizdə alaraq, daha sonra hər ikisini, yəni belə deyək, simbiosu nəticəsi olaraq hər ikisini mənimsəyib artıq müəssisələr üçün, yəni bu çox faydalı bir resursa çevirilmiş olur. Təşəkkür edirik Rəşad müəllim. İşlərinizdə uğurlar arzulayırıq. Yeni tədris nə vaxt başlayacaq hələ məlum deyil, amma hər bir halda bu bir xoş bir, uğurlu bir işdir və bizə müraciət olunan mesajlardan da məlum olur ki, bax, 5 saylı peşə məktəbinin tələbəsi olub Fuad Musayev bizə yazır ki, peşə məktəblərinə marağın azalmasına əsas səbəb odur ki, işə qəbul olmaq istəyəndə yalnız universitetin diplomunu istəyirlər. Sabah işə də qəbul olsa, vəzifə artımı olmur. Yəni, onun diploma əsasında, əgər sənin ali təhsilin yoxdursa, sənin heç perspektivin də yoxdur. Sən sadəcə peşə məktəbinin məzunu olmasan və salam. Amma, bunu burada bir məsələ var. Mən istəyirəm,
Həqiqət xanım bir uğurlu aşbaz kimi, oteldə özünü artıq tapan bir gənc kimi söhbətini davam etdirsin. Qazancınız necə? Sizi təmin edir mi? Həqiqət xanım. Əlbəttə ki, insanlar çalışdığı peşəni ilk öncə sevməlidirlər. Yəni, əsas buradan başlayır. Biz təhsil aldığımız müddətdə 6 ay, mən 1 illik təhsil müddətini başa vurmuşam. Burada 6 ay təhsil keçildikdən sonra 3 ay təcrübə vardır da, yəni orada. Həmin ərəfədə təhsil müəssisələri məncə bütün tələbələrini yönləndirir müxtəlif sahələrdə təcrübə keçməyə. Siz təhsil ala-ala müraciət eləmişsiniz, yoxsa şansınız necə yarandı? Xeyr, mən aşbazlığa həvəsim uşaqlıqdan idi. Əslində istəyirdim ki, başqa bir ölkədə bu üzrə oxumaq və təsadüfən Asan xidmətə müraciət etmişdim. Orada gördüm ki, təhsil müəssisələrinə qəbul var. Yəni, sırf elə sənədlərimi verdim və elə qəbul oldum. Qəbul oldunuz, bitirdiniz, məzun oldunuz. Bəli, bəli. Neçə müddətdə çalışırsınız? Hal-hazırda 2 ilə yaxındır çalışmamızda. Razısınız çalışdığınız sahədə? Əlbəttə. Bəs öyrəndikləriniz, qazandıqlarınız, yəni gələcəkdə perspektivli görürsünüzmü öz işinizi? Bəli. İnsanın özündən asılı olan bir uğurlardır məncə. Mən elə düşünürəm. Mən bilirəm ki, maaş məsələsi konfidensialdır, amma sizi təmin edirmi sizin aldığınız işin müqabilində? Bəli. Necə işləyirsiniz? Həftə boyunca, ayda, yoxsa bir neçə gün işləyirsiniz? Necə işləyirsiniz? Bizim müəssisədə saatlıq işdir. Ona görə saat üzrə bölünən bir işdir, yəni qrafik elədir. Bəs münasibətdə necə? Sadəcə aşbazdır və peşə təhsili müəssisəsini bitirən bir məzundur. Bax, bunu hər hansı bir ətrafınızdan, cəmiyyətdən bir münasibətdə hiss edirsiniz özünüzə qarşı? Xeyr, əksinə ki, məndən soruşanda peşəmi aşbaz deyənə hamı təəccübdən, aa, necə gözəl sənətim var, belə müraciət edən mənə ki, çox gözəldir, necə təhsil almışsan. Yəni, biz açıq qapı günlərində iştirak elədik. Və sizin özünüzdə maraqlananlar, gənclər, yolunuzu davam etdirmək istəyən, məsələn, mən də gedib aşbaz haradasa işləmək istəyirəm. Sənin çıxam olur belə? İcazə versəz, davam eləyərdim. Elə həqiqət o haqda danışmaq istəyirdi. Elə agentliklə bir yerdə biz bu gözəl zamanlar idi fevral ayında, hələ bu karantin pandemiya başlamamışdan öncə. Biz açıq qapı günü keçirdik atelimizdə və orada, bayaq sizin qeyd elədiyiniz kimi, valideynləri dəvət elədik, şagirdləri, məktəb şagirdlərini dəvət elədik. Niyə görə məhz məktəb şagirdləri? Kollecilərlə ümumiyyətlə işləyirik və onlarla çox zaman görüşlərimiz olduqca çox olub. Yəni, ideya ondan ibarət idi ki, məktəbdə oxuyan uşaqların gözünü açmaq, valideynlərin gözünü açmaq və ateli göstərərək hamıya bildirmək ki, qız xanımlar məsələsini qeyd elədilər. Yəni, görün necə bir yerdə çalışacaqlar. Həqiqət orada çıxış elədi, tək həqiqət yox. Bizim digər aşbazlarımız, Ella çıxış elədi, Sabina çıxış elədi, digər əməkdaşlar da. O cavanları biz orada çıxışlarını dinlədikcə, inanın ki, mən görürdüm ki, necə valideynlər doğrudan da həvəslə baxırdılar və sonda imkan yaratdıq ki, hər birinə ayrı-ayrılıqda həm valideynlər, həm də uşaqlar, yəni məktəb uşaqları müraciət eləsinlər. Yəni, bir var ki, mənim orada çıxış eləməyim və ya agentliyin nümayəndəsinin çıxış eləməyi, bir də var ki, valideynin özünün yaxınlaşıb bilavasitə sualı yönətməyindən. İnanın ki, necə uğurlu keçdi, çox təəssüf ki, ondan sonra... Amma Zəmi müəllim, bax, belə də olur, belə bir təcrübə də var cəmiyyətimizdə. Hər hansı bir, təkcə bizim cəmiyyət oteldən ibarət deyil, müxtəlif sahələrdə çalışan insanlar, çörək pulu qazananlar var. Deyə ki, hər hansı bir maşın ustasının yanında şagird kimi çalışan insan. Bunun heç bir sertifikatı, heç bir diplomu və onun təhsili haqqında sənədi yoxdur. Amma çox gözəl, peşəkar bir ustadır. Onun gələcəkdə necə, bax, cəlb etmək və onu da hər hansı bir peşə sahibi etmək mümkün olarmı, bax, bu təbliğ təşviq geçsin? Təbii. Dönər satanlar var, saç ustaları var, hamısı şagirddir. Yəni, onlar da kağız hər hansı bir diplom və sertifikatı olsa rahat gələcəyini təminatçısı olacaq deyə, bax, bunu haqda düşünmək istəyirlər. Təbii, çox düzgün qeyd edəcəyiz. Biz bunun üzərində işləyirik. Mən bir məqamı, öncə bir məqamı qeyd eləmək istəyirəm. Bu, qeydiyyatla bağlı. İlkin, onlar fürsətdən istifadə edilmək istəyirəm ki, peşə təhsil məsələn qəbul olunmaz üçün qəbul VET Eduqovaz saytı üzərindən, platforması üzərindən ödənişsiz qaydada qeydiyyatdan keçərək öz şəxsi kabinetlərini yarada bilərlər. Və mən bugün gün ortaya olan statistikanı bildirmək istəyirdim ki, artıq 4600, yəni 5000-dən yaxın nəfər artıq qeydiyyatdan keçib, daha doğrusu şəxsi kabineti yaradıb. Mən bir məqamı burada vurulamaq istəyirəm ki, şəxsi kabinetin yaradanlar ixtisas seçmək demək deyil. Və orada bir sıra şəxslər müraciət edənlər var ki, onlar artıq şəxsi kabinet yaradıblar, lakin ixtisas seçmirlər. Onlar ixtisas seçiminə müraciət eləmək istəyirəm, ixtisaslarını seçsinlər. Biz artıq bunun haqqında
artık SMS vasitəsilə məlumat bildiriləcək onlara ki, öz ixtisaslarını seçsinler. Sami, ixtisas seçməlidir, yoxsa bu insanın potensialı yoxlanılmalıdır? Axı, ola bilər kiminsə arzusu bir ixtisas olsun, ancaq bacarığı tamam başqa bir sahədir. Yox, təbii məsələ, onların 5 ixtisas seçmək imkanı var. Aha. Hər bir vətəndaşın 5 ixtisas, yəni qəbul üzrə 5 ixtisas seçə bilər və seçdikdən sonra onların attestat balının orta qiyməti ilə müəyyənləşdirilir, hansı ixtisasa düşəcək. Artıq bir sıra pilot müəssisələri biz artıq öncədən online öncədən müsabiqə təşkil edirik. Hansı ixtisasa münasibəti belə bir həvəsi var. Ola bilər ki, bu ixtisasda özünü tapa bilmir, digər ixtisasa müraciət edə bilər. Bu var. Onlara belə deyək, prosesin gedişi barədə də SMS vasitəsilə məlumat veriləcək. Mən daha bir məqam qeyd edirəm. Peşə təhsil imicindən bağlı imicin qaldırılmasına bağlı müxtəlif işlər görülməlidir. Yəni burada məsələn, təkliflər nədir? Gəlin ilki təkliflərə baxaq Zamin müəllim. Konkret təkliflər nədir? Bax, biz bayaqla danışanda siz də vurğulusunuz, sadəcə peşə təhsilini bitirmiş. Yəni bu sadəcə sözlər, ümumiyyətlə digər peşə təhsilinə yanaşma dəyişilməlidir. Biz peşə təhsilini bitirən də professora eyni cür münasibət bəsləməliyik. Yəni digər bir məqam, peşə təhsilini bitirən əvvəl şagird adı statusu daşıyır, artıq biz onu qanunda dəyişirik, elə tələbə statusu. Yəni daha bir məqam, bu günləri hansı ki yüksək texniki peşə təhsili üst səviyyəyə bölünür. Əvvəl bir peşə təhsili, ilk peşə ixtisas təhsili idi, amma hazırda texniki və ilkin peşə təhsili, texniki peşə təhsili və yüksək texniki peşə təhsili səviyyələrində bölünür. Peşə təhsili pilləsi. Və yüksək texniki peşə təhsili pilləsini bitirənlər səviyyəsini subbakalavr ixtisas dərəcəsi alacaq. Və bu ildən etibarən bayaq Rəşid müəllimin idarə etdiyi məktəbdə sənaye və innovasiyalar üzrə Bakı Dövlət Peşə Təhsili Mərkəzinin yüksək texniki peşə təhsili səviyyəsini bitirənlər subbakalavr ixtisas dərəcəsi alacaq ki, bu da ali təhsil keçidi peşə təhsili haqqında qanuna əlavə və dəyişikliklər olunur. Bu sadəcə təhsil almaq istəyənlər üçündür. Bax, bunların təbliğ təşviqi özəl sektorda olmalıdır. Onlar da bilməlidir ki, əgər hər hansı bir şəxs peşə təhsilini bitirdikdən sonra diplomla təmin olunursa, bu diplomun məzmunu nədir? O insan nəyə qadirdir? Yəni bu sizin sadaladığınız pillələri o insanlar da bilməlidir. İşə götürənlər bilməlidir. İndi gəlir. Sadəcə bunu mən gəldim və buyurun, bu mənim peşə təhsili haqqında sənədim. O da baxacaq ki, peşə təhsili bitirib və bunun nə dərəcəyə qədər perspektivi var. Çox üzr istəyirəm, bizim canlı yayımda telefon zəngimiz var. İsmayıllıdan bizə zəng vuran var. Elman Xəlilov. Eşidirsiniz biz Elman müəllim? Bəli, eşidirik sizi. Hər vaxtınız xeyir olsun. Buyurun. Vaxtınız xeyir olsun xanım. Nə ilə bağlı idi zənginiz? Zəngimim elə üçün elə bir kanala baxıram. Bu da peşə təhsili ilə bağlı. Yəni bizim nəyəki elə bir ki, yəni peşə məktəbini qutaran, orta ixtisas yenə qovumu qutaran insanlar elə bir işsiz qalıblar. Hətta universitetdə qutaran elə bir insanlar işsiz qalıblar. Ola kimə müradətlənməlidir? Harada da elə bir iki yerəri? Elman müəllim, amma gəlin razılaşaq ki, cəmiyyətimizdə indi peşəkarlara daha çox ehtiyac var. Hər hansı bir işi mükəmməl bilən insan, müxtəlif sektorlarda çalışmaq istəyərlər. Aşbazlardır, dərzilərdir, saç ustalarıdır. Hətta yeni dəbdəbdə olan ixtisaslar var ki, bunları öyrənən və bunu mükəmməl bilən heç də ali məktəb diplomunu alan insanlardan geri qalmır. Razılaşın. Sadəcə stereotip sınmır, dəyişmir ona münasibət, peşə məktəbini bitirib və sabah ona münasibət necə olacaq, necə baxacaqlar. Siz özünüz təhsil almışsınız? Bəli, al təhsil, hüquqşünasam mən. Hüquqşünassınız, çox gözəl. Hüquqşünaslar həmişə dəbdə olan peşələr sırasındadır və həmişə də ilk sıralarda ixtisas kimi seçim olan bir ixtisas üzvləridir. Amma digər peşələr sahibləri var ki, onların heç də hüquqşünasdan maddi maaşı, mənafiyyə heç də geri qalmır. Bax, bu tərəfi də düşünmək lazımdır ki, gələcəyin təminatçısı ixtisaslı kadrlardır. İxtisasını bilən insanlardır. Təşəkkür edirəm zənginizə görə. Maraqlı düşüncələr var, ümumiyyətlə yanaşmalar var. Zəmin, mən İlçin müəllimlə davam etdirmək istəyirik. Əgər əlavəniz varsa, buyurun. Məsələ, bizim əyani sübut məsələ. Bizə mütəssim məsələlərini, məktəbi bitirənlər ya hüquqşünas olmaq istəyəcək, ya həkim olmaq istəyəcək. Yəni, bu bazarın bu stereotiplər qırılmalı. Onun fikrindən, düşüncəsindən döndərmək üçün hansı alternativlər təklif oluna bilər? Təbliğ olmalıdır. Yəni bu peşələr biz indi şirkətlərlə işləyirik. Şirkətlər də bu tələb edərkən, məsələn biz bu günlərdə saat 11-də müxtəlif webinarlar keçiririk şirkətlərlə birlikdə. Yəni şirkətlərin yaratdığı iş imkanları. Biz bu günləri adlarını çəkmək istəməzdim. IT sahəsində məşhur şirkətlər, yəni beynəlxalq şirkətlər belə deyir ki, bizim müəssisədə işləyən bir sıra mütəxəssislərin heç diplomu yoxdur. Bazarlıqları var. Və bayaqla siz sual verdiniz, qeyri-formal, informal və qeyri-formal yollar əldə edilmiş sərçilərin tanınması. Yəni usta yanında şagird. Əgər bu usta yanında şagird işləyirsə, bunun müəyyən bir iş bazarlıqları varsa, bu necə tanınmalıdır? Bu yaxınlarda qayda təsdiq olundu. İnformal və qeyri-formal sərçilərin tanınması. Yəni bir komissiya imtahan olunaraq bir işə götürən bazasını, hətta biz bunu nümunə olaraq da keçirdik.
Əgər bu bilik bazarına malikdirsə, qaynaqla bağlı, IT sektorundan bağlı bu həmin sertifikatın və diplomun verilməsində nəticələnə bilər. Hoş geldin işinden bağlı, bunu işe götürenler. Bizce. Bu yakınlarda yəqin ki, təhsil sektoru daha çox hatırlayar. Cənab Prezidentin yeni təhsil nazirini qəbul edərkən video formatda xüsusilə peşə təhsilinə xüsusi toxundu və onu bugünümüzün reallığında nə qədər vacib və əhəmiyyətli məsələ olduğunu qeyd etdi. İstəyirəm ondan Cənab Prezidentin bir çıxışına diqqət yetirək, sonra mövzumuzu davam etdirək. Bugün ölkəmiz elə sürətlə inkişaf edir ki, kadr hazırlığı ölkəmizin sənaye iqtisadi inkişafına uyğun inkişaf edə bilmir. Və bunun nəticəsində bizim son illər ərzində yaradılmış bir çox müasir müəssisələrdə xarici mütəxəssislər bütün rəhbər orqanlarında təmsil olunur. Mən buna normal baxıram, burada problem görmürəm, bu bütün dünyada belədir. Və bu peşəkar kadrların miqrasiyası təbii prosesdir. Amma mən çox istərdim ki, bizim kadrlarımız da yetişsin və həm Azərbaycanda, həm başqa ölkələrdə azərbaycanlı kadrlar yüksək vəzifələrdə işləsin. Ona görə peşə məktəblərinin bu sahədə çox böyük əhəmiyyəti var. Və əlbəttə ki, burada da ilk növbədə ümumi inkişaf meyilləri nəzərə alınmalıdır. Hansı peşələr bizə nə vaxt lazım olacaq? Bugün, məsəl üçün, ölkəmizdə kənd təsərrüfatının inkişaf sürəti çox yüksəkdir və bilirəm ki, bu sahəyə maraq artır. Ona görə bu sahə üzrə peşə məktəbləri olmalıdır. Turizm, menecment sahələri üzrə texniki, deməli, peşələrin müasir standartlara cavab verməsi üçün addımlar atılmalıdır. Ona görə peşə məktəblərinin gələcək inkişafı daim diqqət mərkəzində olmalıdır. Cənab Prezidentin qeyd etdiyi kimi, Elçin müəllim, indi artıq ixtisasların məzmunu da dəyişib. Elektron kənd təsərrüfatı fəaliyyətə başlayır. Elektron şəkildə alma bağları fəaliyyətə başlayır. Bütün bunları İdarə etmək üçün o qədər də ali təhsilə ehtiyac yoxdur. Potensiallı işgüzar işçi qüvvəsi, peşəkarlar lazımdır. Bax, bunları da ancaq mənə elə gəlir ki, peşə təhsili ixtisası üzrə formalaşan mütəxəssislər həyata keçirə bilər. Necə düşünürsünüz? Yəni, hər hansı bir ixtisasın məzmunu dəyişdikcə ona yanaşma da dəyişməlidir. Sözsüz ki, hər hansı bir mütəxəssis deyil, lap mühəndis olsun. Elektron mühəndislər var indi. 20 il bundan qabaqki mühəndislər deyil, sözsüz təməl prinsipi etibarilə bunların təhsil almağı vacibdir. Amma nə qədər böyük bir innovasiyalara yələnən, böyük bir gedişlər eləyən mühəndislərimiz yetişməlidir. Bax, burada necə? Yanaşma dəyişməlidir yəqin ki. Elə bilirəm ki, bu düşüncəniz üst üstə düşəcək. Əlbəttə, yəni mən bir məsələni qeyd etmək istəyirəm. Bizdə ixtisaslara ümumiyyətlə ixtisasların tanıtımı zəifdir ümumiyyətlə. Yəni bəzi valideynlər tərəfindən, şagirdlər tərəfindən, tələbələr tərəfindən, yəni sabah bu ixtisası oxuyub hansı sahə üzrə mütəxəssis kimi formalaşacaq deyə bilgisi yoxdur bir o qədər. İkinci bir tərəfdən ixtisaslarımız demək olar ki, artıq müasir dövrdən ayaqlaşmayan ixtisaslarımız var. Düzdür, bəzi ixtisaslar yeni gətirilir. İnformasiya texnologiyalarının sahəsi ilə bağlı, kompüter sahəsi ilə bağlı, eləcə də kənd təsərrüfatı və digər sahələrlə bağlı. Amma bəzi ixtisaslar var ki, onlar artıq belə deyək, loru dilləndiyiz, mən ölü ixtisaslardır. Öz dövrünü artıq bitirib. Bəli, bitirib öz dövrünü. Məsələn, deyək ki, vətəndaşım biri sual verdi. Mən bitirmişəm, amma iş tapa bilmirəm, işləyə bilmirəm. Biz siz elə ixtisası bitirirlər ki, sabah əmək bazarında artıq o ixtisasa tələbat olunur. Yəni, sabah bu vətəndaş bitirdi təhsil, istər peşə təhsil olsun, istər orta ixtisas təhsil məsələsini bitirsin, yəni bakalavr dərəcəsi alsın və yaxud da ali təhsil alsın. Sabah bitirdiyi təhsil ixtisas üzrə iş tapa bilmirsə, artıq biz başlayırıq yenə də dövləti günahlandırmağa, müvafiq orqanları günahlandırmağa, ki, iş yoxdur. Bəs günah kimdə olur? Günah, biz yenə deyirəm, düzgün seçim eləyə bilmirik. Yəni, ixtisaslarımızı müəyyən eləyə bilmirik. Biz düzgün istiqamətə yönələ bilmirik. Burada vacib olan məqam nədir? Yox, gəlin belə deyək, mən bəlkə o ixtisasları düzgün təbliğ təşviq edə bilmirik. Bəli, onu demək istəyirəm ki, yəni biz artıq, məsələn, deyək, məlumat veririk ki, kompüter mühəndisliyi filan-filan ixtisaslar üzrə, daha doğrusu bu sahələr üzrə mütəxəssis kimi formalaşır.
Bunu biz bildirdiyimiz zaman artık insanlar bilir ki, hə, kompüter mühəndisliyi nədir? Və yaxud da deyək, informasiya təhlükəsizliyi sahəsi üzrə. Bildirir ki, informasiya təhlükəsizliyi kibercinayətlərə qarşı mübarizə üçün istifadə oluna bilər, yəni bu sahə üzrə mütəxəssis kimi formalaşa bilər. Artıq insan bilir ki, budur. Və yaxud da deyək ki, xanım bayaq qeyd etdi, aşbazlıq sahəsi üzrə. Hətta mənim tanıdığım nə qədər oğlan cinsinə mənsub, iki cinsinə mənsub şəxslər var ki, aşbaz sahəsini öyrənirlər. Yəni burada cins fərqli yaratmaq istəmirəm. Sadəcə adamın marağı istəyi idi ki, mən aşbaz olmaq istəyirəm. Demək ki, bu bunun artıq istəyi idi və biz bu istiqamətdə inkişaf etdirməliyik bunu. Və peşə təhsilini əgər marağı artırmaq istəyirsə, müəllim bayaq qeyd etdi, biz yalnız yüksək deyək sahə üzrə bəli, biz subbakalavr dərəcəsi təqdim etdik bu ildən etibarən Nazirlər Komitəsinin verdiyi qərar əsasında. Mənim fikrimcə isə bunu bütün pillə üzrə tətbiq etmək lazımdır ki, artıq maraq yaransın. Niyə maraq yaransın? Bilirsiniz, ötən ildən belə bir qərar qəbul olundu Nazirlər Komitəsi tərəfindən. Subbakalavr pilləsi üzrə təhsil almış şəxslər, yəni onların diplomunda artıq 2012-ci ildən etibarən qeyd olunub, həmin şəxslər ali təhsil müəssisəsinə birbaşa qəbul ola bilirlər, imtahan vermədən. Bunu peşə təhsil müəssisəsini bitirən şəxslər də əgər subbakalavr dərəcəsi alarlarsa, həmin şəxslər artıq fikirləşəcəklər. Məsələn, deyir ki, mən gedib üst duram hər hansı bir iş yerinə, özəl olsun və ya dövlət olsun və deyir ki, sən peşə təhsilini bitirmirsən, mən sənin işini təmin edə bilmirəm. Məsəl üçün deyirəm. Və bu şəxs artıq belə deyir, alternativ olaraq fikirləşə bilər ki, ey, yox, mənim subbakalavr dərəcəm var. Növbəti ilin müsabiqəsində mən gedib ali təhsil ala bilərəm. Və bu şəxsin artıq iki ixtisası ola bilər. Yəni bir bitirdiyi peşə təhsili üzrə, bir də ali təhsil üzrə. Və təbii ki, bu zaman biz artıq belə deyək, cəmiyyətə bir maraq oyatmış olacağıq və valideynlər artıq fikirləşəcək ki, ey ha, burada artıq qəbulun asan olmaq məsələsi də var. Yəni ali təhsil alternativləri də ola bilər. Zami müəllim, düşünə ki, hər hansı bir 9-cu, 8-ci sinifdən öz ixtisasını seçmək və peşə məktəbinə üst tutmaq istəyənlər var. Onlar artıq məktəbdə oxuya-oxuya özəl bir şirkətin, məşhur bir şirkətin nümayəndələri siniflərə daxil olsunlar. Potensiallı uşaqların uğur nəticələrinə baxsınlar. Nəticələr əsasında sərmayə yatırsınlar ki, mən bu uşağı məsələn gələcəkdə özüm üçün yetişdirmək istəyirəm, bir ixtisaslı kadr kimi. Hər iki tərəfə marağı artacaq. Həm valideynin, biləcək ki, gələcəkdə bunu kimsə doğrudan da yetişdirmək üçün onun arxasında bir insan var, şirkət var. Həm də o şirkət özü də qazanacaq. Çünki o kadr hər dəfə müşahidə eləyəcək. Baxacaq ki, bunda artım necədir, uğur nəticələri necədir, necə davamiyyət necədir. Mənə elə gəlir ki, bu mütləq məktəb yaşlarından başlamalıdır. Mən bir məsələn, üzr istəyirəm, fikrinizə, bir-iki sualınıza qarşı. Bildirirsiniz ki, yəni, əlbəttə uzaqdan idarə etmə var. Hal-hazırda biz deyək ki, distan təhsil alırıq, ölkəmizə tətbiq olunur da. Uzaqdan idarə etmə də hal-hazırda. Və sizin dediyiniz kimi, kənd təsərrüfatı sahəsində əgər müvafiq məsələlər uzaqdan idarə etmə ilə alınırsa, əlbəttə biz burada peşə təhsili mütəxəssisi, yəni onu formalaşdırdığımız zaman o adam ali təhsil almağına elə ehtiyac yoxdur. Biz onu artıq peşə təhsili müddətində öyrədə bilirik. Yəni əyani sürətdə tanış olur ki, bunu etmək lazımdır. Artıq bunun üçün ali təhsil almağa ehtiyac yoxdur. Məsələn, deyək ki, bir düyməni vurdu, avtomatlaşmış idarə etmə sistemidir. Bir düyməyə toxunduğu zaman, əgər müvafiq işlər görüləcəksə, bunun ali təhsil alsa yenə də o düyməyə toxunacaq, peşə təhsil alsa da yenə o düyməyə toxunacaq. Və bir də bizdə o stereotip məsələsi ondan ibarətdir ki, mən bunu açıqlama verim. Hər kəsən ali təhsil alıb müvafiq səviyyədə olmalı deyil. Yəni, bunu artıq cəmiyyət olaraq qəbul etməliyik. Nə mənada bildirmək istəyirəm bunu? Məsələn, deyək ki, adi bir hal-hazırda televiziyamızı götürək, Azərbaycan Dövlət Televiziyası. Azərbaycan Dövlət Televiziyasında məsələn, deyək ki, hə, operatorlarımız var, çəkiş aparırlar. Aparıcısız, düzdür. Və digər bunun üst təbəqə, deyək ki, müvafiq vəzifəli idarə etməni aparan şəxslər var. Eyni zamanda peşə təhsili, subbakalavr təhsili, bakalavr təhsili və magistr təhsili, eləcə də qalxıldıqca üzü yuxarı pillədir, təhsilin özünün pillələri var. Yəni, biz artıq burada hər bir sahənin özünün hansı istiqamətə yönələcəyini müəyyən etməliyik. Qeyd edirsiniz, dönərxanada çalışan var. Qeyd edirsiniz, avtomobil ustasıdır, təmircidir. Məsələn, elə bir avtomobil təmircisi tanıyıram ki, mən ustası tanıyıram ki, valla onun aylıq qazancı hansısa şirkət sahibinin qazancından daha çoxdur. Sözsüz, əlbəttə. Bəli, ən yəni, sonuçta burada, yenə də qazanc məsələsi əlbəttə, düşündürür insanı. Burada yenə də peşə təhsil agentliyi şirkətlərlə daha sıx əməkdaşlıq etməlidir və yaxşı olardı ki, artıq peşə təhsil agentliyi təhsil nazirliyi qəbul etsin. Və gəlin razılaşaq ki, Ekim əlim, bütün bunlara rağmen də gələcəkdə yaxşı ustaya, peşəkar bir insana həmişə müraciət var. Bəli. Onun qazancından əlavə ona həmişə ehtiyac var. Ona görə də ixtisaslı bir insanın hər zaman, loru dildə desək, çörək tapmaq imkanı həmişə var, şansı var. Bizim Bəli. Sumqayıtdan zəngimiz var. Azər Həşimov zəng vurur bizə. Azər, eşidirsiniz bizi? Bəli, bəli, bəli. Hər vaxtınız xeyir olsun. Azər, Sumqayıtdan sizi yığan xanım. Buyurun. Mən mümkünsə, sualım var idi, mümkünsə təhsil eksperti cavab verərdi. Bölgələrdə peşə təhsilinə maraq hansı səviyyədədir? Yəni,
ümumiyyətlə stimullaşdırmaq, bu sahəni stimullaşdırmaq yaxud inkişaf elətdirmək üçün hansı tədbirlər görülür? Yaxud monitorinqlər var. Zamin müəllim bayaq bizdə bu məsələ ilə bağlı, regionlarla bağlı cavablandırdı. Mən bir məsələni qeyd edeyim. Ümumiyyətlə peşəyə yönümlü işin təşkilində bayaq siz qeyd elədiniz, açıq qapı günlərini qeyd elədik. Təşəkkür edirik, çox sağ olun Azər. Məktəblərə səfərlə bağlı qeyd elədiniz. Tədbirlər planına eləcə də məktəblərə səfər, yəni infoturlar deyirik biz, infoturların keçirilməsi, uğurlu iş adamlarla görüş, eləcə də tələbələrin, daha doğrusu şagirdlərin müəssisələrə səfəri. Hansı ki, yəni o səfərləri kim təşkil etməlidir və olur mu o səfərlər? Bəli, bəli. Yəni o səfərlər təşkil olunur. Biz bunun haqqında hesabat da belə deyək, veririk tədbirlər planına uyğun olaraq. Həm məktəbin uğurlu məzunları da olur, onlarla da görüşlər olur. Və bayaqları bir məqama toxunmaq istəyirəm. Yəni subbakalav ixtisas dərəcəsindən bağlı qeyd olundu. Yəni peşə təhsilinin yüksək texniki peşə təhsil səviyyəsini bitirənlər artıq subbakalav ixtisas dərəcəsi alır ki, ali təhsildə müəyyən həmin qeyd olunan güzəştləri əldə edir. Yəni peşə təhsilinin həmin səviyyəsini bitirməklə də ali təhsili asan keçid əldə edə bilirlər. Hansı kreditlər var, onlar orada nəzərə alınır. Digər bir məqam iş yaratmaqla bağlı. Yəni artıq belə deyək, iş axtarın deyil, iş yaradanlar da siz qeyd elədiniz. Məsələn biz digər bir əməkdaş da daha doğrusu hazırki əməkdaşımızı çıxartmaq istəyirik efirə. Çünki o əvvəllər dərzi ixtisasına gələn və hazır özünün bir ateliyəsini açıb. Yəni onların müəyyən sahibkarlıq bazarlıqlar da öyrədilib ki, yəni belə deyək, kiçik bir böyüyün açılması olsun, ilkin sahibkarlıq, mədaxil və xarici məsələləri, yəni şirkətin açılması, qeydiyyatdan keçirilməsi, ilkin o bunlarda sahibkarlıq düşüncə tərzinin formalaşdırılması ilə bağlı. Yəni bu sabah nəinki həmin insan sabah hər hansı bir fabrikdə işçi kimi deyil, eləcə də özünün bir digər ateliyəsini aça bilər. Bəs belə bir özəl sektorun dövlət qurumları ilə vəhdət şəklində işbirliyi varmı Sevinç xanım? Çünki maraqlıdır. Onlar da maraqlanmalıdır. Şərtlər qoyulmalıdır. Özəl sektorun qarşısında müəyyən mənada şərt olmalıdır. Bayaq elə biz beynəlxalq təcrübəyə də toxunuldu bizim süjetdə. Şərtlər ondan ibarət olmalıdır ki, müəyyən faizlə işçi qüvvəsi mütləq peşə sahibləri olmalıdır. Və bu iş o vaxt o tender qalib elan olunacaq ki, orada kifayət qədər peşəkarlar var. Deyək, bu işin 15% işçisi. 7%-dən 15% arası əsas götürülür də. Peşəkarlar olsun. Sonra ali təhsilli diplom işçiləri, yəni nəzəri biliklərə malik olan insanlara sözsüz ki, ehtiyac var. Amma peşəsini bilən insanlar. Yəni məşğulluq idarələri ilə, əmək bazarı ilə sizin əlaqələriniz olurmu, maraqlanırsınızmı? İşləmək istəyənlər, iş tapa bilməyənlər kimlərdir? Əlbəttə, əlbəttə. Elə bir qədər öncə Elçin müəllim səhv eləmirəmsə dedi, hər hansı bir peşələrin məsələn götürək məsələn aşpaz peşəsi, aşpaz aydın məsələdir, yemək pişirmək ilə məşğul olmalıdır. Digər adlar var ki, həmin adların arxasında və ya həmin adları həyata keçirmək üçün nələri görməliyəm? Bu sualın cavabını vermək çox zaman çətin olur. Yəni şagirdlər baxırlar həmin o adlara və başa düşmürlər ki, görəsən bu aşpaz adı ateldə nə ilə məşğuldur və ya digər hər hansı bir adı çəksək. Onu misal çəkmək istəyirəm ki, elə bir ay, son bir ay ərzində 3 webinara mənə də dəvət ediblər, mən də qoşulmuşam. Ona görə bu haqda geniş şəkildə danışa bilərəm, tam şəkildə əminliklə danışa bilərəm. Agentlik mənə də dəvət edib, webinarlar keçirilirdi. Məhz müraciət eləyəcək şagirdlər üçün. Və bizi də dəvət eləmişdilər. Bəli, şagirdlər üçün. Yəni məlumat verirdilər və biz çıxış eləyirdik və deyirdik ki, hə, ateldə məsəl üçün aşpaz falan və ya xidməti personal nə ilə məşğuldur, necə başlayır. Mən elə intervyulardan da, misal görüşlərdən də misal çəkə bilərəm sizə ki, yəni şagirdlər gələndə və ya artıq peşə məktəbinə daxil olmuş, hələ yeni daxil olub, bilmir ki, sonra nə olacaq, bilir ki, dərslər keçəcək. Onlar sadəcə olaraq menecer olmaq istəyirlər bəzi hallarda. Yəni fikirləşir ki, hə, mən nə zaman menecer olacağım? Birinci sual bu olur. Yəni gələndə. Bəzi hallarda, hamısını demirəm. Yəni artıq, bax, mən sizinlə tamamilə razıyam. Bu işləri daha da çoxaltmaq lazımdır. Bu mövzuda daha çox onların qarşısında çıxış eləmək lazımdır. Biz, mən şəxsən şirkət nümayəndəsi olaraq ən maraqlı tərəfəm. Ən maraqlı tərəfəm. Siz bunu marağındasınız. Bəli, bəli, mən bunu marağındayım. Mənə yəni, məcbur eləməyə ehtiyac yoxdur. Siz gəlbətdikdən sonra öz işindən narazı qalıb, sizdən ayrılmaq istəyənlər necə olur belə rastlaşdıqlarınız? Bizdən ayrılmaq istəyib daha böyük pilləyə gedənlər olub. İnanın ki, texniki peşə məktəbini bitirmiş, bizdə deməli internship ki, təcrübə proqramını keçmiş,
Sonradan biz onu kabul eləmişik. 2 il bizlə işləyəndən sonra hal-hazırda Marriott Praga'da çalışır həmin o əməkdaş, bizim əməkdaşımız. Orada təhsil edir, ali təhsilini orada davam edir və orada da çalışır. Bu necə də gözəl uğur hekayəsidir. Yəni sizdən yaxşılığa doğru. Bəli, bəli, yaxşılığa doğru. Samir Hüseynov bizimlə canlı bağlantıdadır. Zəng vurub bizə tamaşaçımız. Samir, eşidirsiniz bizi? Bəli, bəli. Buyurun, hər vaxtınız xeyir olsun. Biz buyurun. Mən Sayın rayonunu narahat edirdim. Mənim sualım olacaq ki, mən peşə təhsil agentliyinə elə bir sənəd verirəm. Azərbaycan dəmir yolu peşə liseyi. Ora qəbul olmaq istəyirəm. Mən bir illiyə qəbul olmaq 10.000 orta tutarmışam. Tam orta məktəbi. Amma gəlirəm elə bir mənə dedilər ki, onlayn qeydiyyat olmaqdır. 10-24 saat. Onlayn qeydiyyat. Bələ, nara. Mən bu günləri yaxınlaşdım. Nə baş verdi? Qeydiyyat olmaq üçün, qeydiyyat olmaq üçün elədim. Orada yazdı ümumi orta. Amma mən tam orta bitirmişəm. Orada irəli getdim. Orada mən bir illik oxumaq istəyəndə. Tam orta bitirənlər bir illik oxudur. Orada mənə bir illik ixtisas gəlmədi. İlliklər gəldi. Ona görə sual vermək istəyirdim ki, mən necə edə bilərəm ki, o məktəbə bir illiyinə daxil ola bilərəm. Təşəkkür edirik Samir. Buyurun Samir. Deməli, qeydiyyat bölməsində qeydiyyatdan keçərkən şəxsi kabinet yaradılır. Və hər bir ixtisas üzrə hansı bazan, yəni tam təhsil bazasından və yaxud da ona tamam, yəni 9-cu sinifdən və yaxud da 11-ci sinifdən hansı bazan daxil olmaqla bağlı orada qeyd olunub. Və bayaqlar qeyd olundu. Əgər hər hansı bir sual olarsa, agentliyə yaradılmış qaynar xəttləri 7064, 7065, 199, 1277. Və 7064-7064-də zəng eləyərək suallarını cavablandıra bilərlər. Elektron formada müraciət üçün sizin xüsusi səhifəniz varmı? Orada daxil olub müraciət etsinlər. qəbul.ved.edu.az Yəni, bu portal platforması üzərindən qəbul olaraq qeydiyyatdan keçə bilərlər, öz şəxsi kabinetlərini yaradırlar və o ixtisaslar seçə bilərlər. İxtisaslar bu arədə məlumatlar da ved.gov.az, yəni agentliyin, peşə təhsil dövlət agentliyinin rəsmi internet səhifəsində yazılır. Beləcə də ixtisasların bayaqları qeyd olundu, Hüseyin Şamlı qeyd edir, ixtisasların təsdifatı ilə bağlı. İxtisasların bəzilərinin işçi qrupları yaradılıb, yəni bayaq qeyd olunan əmək bazarı dəyişir, yenilənir və bizdə 5 işçi qrupu yaradılıb. Bu işçi qrupun əsas məqsədi ixtisasların adının yenilənməsi, eləcə də yeni ixtisasların əlavə olunması, onun kurikulumların hazırlanması, köhnələrin isə çıxarılması, yəni təsdifatın yenilənməsi. Peşə təhsilində bu digər təhsil pillələrinə nisbətən daha çevik baş verir. Yəni biz şirkətləri cəlb eləməklə təsdifatı da yeniləyə bilirik. Bu da asılı işə götürənlərin sifarişindən. Biz işə götürənlərə sifariş ünvanlayırıq və onların ehtiyacları nəyəsə, əgər bizdə bu kurikulum yoxsa, onu birgə hazırlayır və növbəti ildən təbii sifariş əsasında tədrisinə başlanıla bilər. O üçün, yenə deyirəm, qeydiyyatla bağlı istənilən problemi agentliyin nömrələrinə zəng edərək cavablandıra bilər. Nömrələr və elektron formada müraciətlər mütləq elə peşə ixtisasları haqqında məlumatlar da həmin səhifədə yerləşdirir. Hər bir kəs, artıq biz sanki bilirsiniz, belə bir qəribə təcrübə var. Biz çox gec müraciət edirik. Valideynlər də sadəcə 8-ci, 9-cu sinifə çatdıqdan sonra bu barədə düşünməyə başlayırlar. Halbuki bu haqda artıq kiçik yaşlarından, məktəbdə təmayülləşmə getdiyi anlardan və uşağın bilik bacarıqlarından əlavə onun potensialını yoxlamaq və ona nəyə qadir olduğunu müəyyən edib, ona sadəcə bir balaca istiqamət vermək lazımdır. Müdaxilə yox, istiqamət. Çox özür istəyirəm, sırf onunla bağlı, deyiniz məqamla bağlı, bayaq qeyd edilir, ümumi təhsil müəssisələrində peşə yönünün təşkili qaydası qəbul olundu bu yaxınlarda və onun məqsədi, o qaydanın, qərarın sırf məqsədi ondan ibarət ki, bunları erkən yaşlarda müəyyənləşdirsinlər. Və hər bir məktəbdə məsul şəxs var ki, hansı ki, bu onların belə deyək, sayını, kimin hansı peşəyə maraq olması məlumatları toplayacaq ki, bu da bizə növbəti tədris ili üçün proqnozlaşdırmaq imkan verəcək. Peşə məktəbi ilə məşğul olmaq üçün biz problemlərdən daha çox danışırıq. Sami müəllim, problemlərdən biri də maddi texniki bazadır. Mən bilmirəm, sovet dönəmindən qalma, əgər hər hansı bir çilingər və yaxud freyzerçi gedib yenə də köhnə avadanlıqların qarşısında şagird olacaqsa, bu gələcəkdə bizə hər hansı bir peşə verəcək. Bax, maddi texniki bazanın durumu hansı səviyyədədir? Çox düzgün gedəcəm. Mən yenə deyirəm, məlumatlar, o qədər vermək istədiyimiz məlumatlar var ki, mən bir fürsətdən istifadə edib, yəni sizə müraciət eləmək istəyir ki, bu verilişlərin sahəsi çoxalsın ki, biz də vətəndaşlara müraciət eləyə bilək. Çünki sosial şəbəkələrdə, digər kanallar vasitəsilə müraciət eləyirik. Sosial şəbəkədə əgər sizin bir platformanız, bir səhifəniz olsa, orada müraciət edənlər də olacaq. Biz istiqamətləndirə bilərik. Oradan da müraciət eləyirik. Bütün vasitələrlə, hansı ki, əlimiz yetirir, ondan müraciət eləyirik.
Mən bir məqamı da qeyd edim, bayaqlar gəldim aşbaz. Hazırda statistikaya əsasən top 3-lükdə, yəni reyting üzrə ən çox müraciət olunan ixtisaslar birinci aşbazlıq ixtisasıdır, ikinci İKT ilə bağlı ixtisaslardır, üçüncü isə web dizayner və kompüter operatoru, üçüncü isə IT ilə bağlı ixtisaslardır. Digər qayıdım digər bir məqama, bayaq qeyd elədiniz. Bizdə hazırda peşə təhsil məsələləri maddi texniki bazası. Yəni bilirsiniz ki, biz son dövrlərdə tikilib istifadə verilən müasir standartlara cavab verən. Yəni bunu məktəbin saytından da girib baxa bilərlər, gedib məktəbə də bax düz hazırda tədris dayanırlı. Biz orada müxtəlif tədbirlər də keçiririk. İşə götürənlər çağırdıq, görsünlər həqiqətən nə cür bazə malik məktəb var. Sənava İnnovasiyalar üzrə Bakı Dövlət Peşə Təhsili Mərkəzi Koreya standartları əsasında biz onu deyirik. Koreya ilə birgə əməkdaşlıq çərçivəsində tikilib istifadə edirik. Artıq bir illik fəaliyyət göstərir. Yeri gəlmişkən, bax bu maddi texniki bazanı kim maliyyələşdirir? Hardan maliyyələşir? Hökumət arası razılıq saziş əsasında maliyyələşdirir. Özəl sektor bu işdə necə iştirakçıdır? Xeyr, özəl sektorun orada iştirakçı yoxdur. Bax, nə yaxşı olardı özəl sektor bu işə cəlb olursa? Bir məqamı qeyd edeyim. Biz o fəaliyyətə başladıqdan sonra biz profilinə uyğun olaraq ağır sənaye və maşın qayırma müəssisələrini dəvət elədik ora. Və bir çox şirkətlər, hansı ki o sahədə fəaliyyət göstərəcək müqavilə memorandum bağladıq bir əməkdaşlıq haqqında və orada bəzi şirkətlər öz belə deyək istifadə etmədiyi, hansı daha yenisini gətirib o istifadə etmə avadanlıqları məktəbə verilməsinə bağlı razılığını bildirdilər ki, biz müəyyən avadanlıqları məktəbə verməyə hazırıq. Amma zəmin mənim beynəlxalq bir təcrübə var, çox maraqlıdır. Məsələn, bunu da sözsüz ki, əldə etsək yaxşı olar. Məsələn, Cənubi Koreyada iri şirkətlər çox yaxşı bir formada təhsil peşəsi üçün fond yaradıblar. Və cüzi çox az bir miqdarda maliyyəni keçirirlər o fonda və o fond əsasında peşə təhsili formalaşdırılır. Amma çox yaxşı olardı ki, o fond öz adiyyatı işi üzrə təşkil edilsin. Bir məqama toxundunuz. Mən ondan özcə maddi texniki bazanı bildirim ki, maddi texniki bazanın artıq Cəlilabadda, eləcə də Lənkəranda, digər Bərdədə tikintisi davam edən müəssisələrimiz var, hansı ki yeni başlayır. Təbii, biz bütün müəssisələrimiz hamısı sənaye və innovasiyalar formatında deyil. Bir çoxun uzun müddət həm diqqətdən kənarda qalmış desək, ardası düzgün olar. Bir məsələ, bu da müəyyən bir səbəblərlə bağlıdır. Müharibə şəraitində olmağımız, digər məqam, bizim məsələlərin əksəriyyətində qaçıq və məcbur köçkünlərimiz məskunlaşıblar. Yəni bunlar hamısı nəzərə almalı məqamlardır. Onların yerləşdirilməsi üçün tədbirlər planı var və onlar artıq mənzillərlə təmin olunur. Bəli, artıq köçürüldükcə yerlər, daha doğrusu desək, onlar müəyyən bir yaşayış yerlə təmin olunduqsa, artıq həmin infrastrukturdan istifadə edilməyə başlanır. Orta hesabla 115 peşə təhsili müəssisəsi var. Belə deyək, əvvəl onlar nömrə ilə sayılırdısa, məsəl üçün deyək, 5 nömrəli, 15 nömrəli, 10 nömrəli, artıq onlar mərkəz statusunu alıblar. Və 66 mərkəz üzrə 120 ixtisas olmaqla qəbul aparılır. Biz cəmiyyətdə fondla bağlı özür istəyirəm bir məqamı qeyd edirəm. Fondla bağlı qeyd elədiniz. Bilirsiniz ki 2006-cı ildə peşə təhsili inkişafına dair strateji yol xəritəsi də qəbul olunub və həmin strateji yol xəritəsinin birinci strateji hədəfi işə götürənlərin peşə təhsili inteqrasiya olunmasıdır ki, onunla bağlı stimullaşdırıcı tədbirlər də hazırlanıb bizim tərəfimizdən. Və fondla bağlı orada da qeyd olunub peşə təhsili fonunun yaradılması. Artıq bütün biz müvafiq sənədləri hazırlamışıq peşə təhsili üzrə fonunun yaradılması, peşənin təşviqi fondu. Mütləq. Hansı ki, artıq müəyyən sənədlər hazırda. Amma bir şərtlə də fond aidiyyatı qurumlara görə xərclənsin. Yəni, sırf o işə görə xərclənsin. Çünki cəmiyyətdə qəribə bir tendensiya var. Fond adı eşidən kimi düşünürlər ki, bu fond nəyə görə yaraldı və ora yığılan maliyyə kimə xərclənəcək, niyə xərclənəcək? İlkin olaraq mən qeyd edirəm ki, o fondun maliyyəsi yönəldiləcək peşə təhsil məsələ maddi texniki bazasına, orada çalışanların sosial refahının yaxşılaşdırılmasına. Əsas yönəldilir bu istiqamətdə. Biz sizə yenə qayıdacağıq. Mən bir sualımda olacaq sizə Zamin müəllim, amma biz əməkdaşımız bir şəhər sorğusuna çıxdı və ümumiyyətlə peşə təhsili ilə bağlı düşüncələr necədir və gələcəkdə hər kəs öz yanaşması ilə bölüşdü. Kim özünü harda görmək istəyir və peşə təhsilinə münasibət necədir? Baxaq sorğumuza, sonra həqiqət xanım sizə suallarım olacaq. Ardır, 18 yaşımdan işləyirəm, 56 yaşım var. İndiyə qədər fəaliyyətimi davam etdirirəm təhsilini. Bu iş üzrə təhsil almışam. Təhsil alandan sonra da birbaşa başlamışam, bu işlə fəaliyyətimi göstərdim, dərzilik ilə əlaqədə işimi işləyirəm, içimdən də razıyam, yaxşıdır, pisdir. Ətiyyatçı peşəsi gözəl peşədir, yəni sevimli peşədir. Bu peşə ilə yəni, hər adam məşğul ola bilmir, gərək iyi tutma qabiliyyətin olsun, yəni müştərilərin fikrini daha yaxşı anlaya biləsən. Təhsilini almamışam, sadəcə uşaqlıqdan elə bir şey həvəsim olub bu peşə ilə məşğul olmaq. Biz təhsil almışıq, amma həvəsi olan da, yəni var, gəlirlər, öyrənirlər və işləyirlər. Düzdür, elə bir təhsilim olmuyub, amma neçə, haradasa bir
2011'den bu işte, bu sənətdəyəm. Bu da yani həvəskar başlanğıcı olub. Yani belə deyim, daimin şirniyyat yeri olub, orada başlamışam. Təməl oldu qoyulub. Yani həvəskar, həvəsim var hal-hazırda da. Gördüyünüz kimi fəaliyyət göstərir, işləyirik. Həvəskar kimi başlamışam, yani usta yanında dayanıb belə başlamışam, öyrənmişəm, həvəsim olubdur. Şükür Allah, indiki yanı yaxşıdır, gözəl sənətdir. Çörək pulu qazanırıq. 20 ildir ben işliyorum bu meslekte, erkek kuaföründe. Bu Türkiye'de tabii bunun okulları var, mektepleri var işte, meslek lisesi gibi. Okuyorsun, sertifika veriyorlar. Bakü'de yok ama sanırım herhalde. Bu Bakü'de de ben 2 yıldır işliyorum burada. Güzel yani, şehir insanları olsun. Güzel yani. Heveskerliyiz yani, işimizi seviyoruz. Bir ustanın yanında girdim, öğrendim, hevesim oldu benim. Hemşe deyirdim, görüm nece kesirler, nece verirler döneri. Öğrendim, sağ olsun usta özü de. Ondan sonra işleyirəm bu işte, yaxşıdır bu işte özü de. Bax, bu təcrübə sırf bizdə olan təcrübədir. O da nədir? Elçi mənim ondan ibarətdir ki, cəmiyyətimizdə usta kimi başlayır, qazanır, pul qazanandan sonra həvəsi oyanır. Və başlar o peşənin da arxasınca getməyə. Bu da yaxşı təcrübədir. Yəni, hər hansı bir usta, şagird kimi haradasa işə düzəlmək. Çünki indiki dönəmdə pul qazanmaq və o pulu qazandıqdan sonra həvəs oyatmaq, bax, bu yaxşı bir tendensiyadır. Bizim zəngimiz var, telefon zəngimiz var, Əminə Kərimova zəng vurur bizə. Səhv eləmirəmsə, Sabirabaddan da zəng. Bəli, bəli. Hər vaxtınız xeyir olsun, Əminə xanım. Eşidirik sizi, buyurun. Salam, mən Sabirabad Dövlət Sosial-İqtisadi Kollecini bitirmişəm. Hı-hı. 5 ildir, 2015'de bitirmişim de, 5 ildir mənə iş yeri vermirlər. Deyirlər ki, vakant yeri yoxdur. Müraciət eləmişsiniz, iş vermirlər yoxsa... Vakant yeri yoxdur deyirlər. Vakant yeri yoxdur. Peşə agentliyinə qədər çağırmışdılar bizi. Hansı peşənin sahibisiniz, Əminə xanım? Peşə təlimi gedir bizim ixtisasımızın adı. Bütün ümumi də hamısını... Peşə təlimi. Bəs hər hansı bir ikinci təhsildən... Deməyək təhsil, hər hansı bir işlə məşğul olmaq, qazancılı bir iş arxasınca getmək, olub arzunuz? Yəqin ki, olmamış olmaz. Əlbəttə ki, olub. Məsələn, hər hansı bir dərzi, saç ustası? Dərzilik eləmək istəmişəm, prosta balaca uşağım olduğuna görə gedə bilməmişəm praktikaya. Səndən deyil hərəkət, məndən bərəkət. Sizin arzunuz, istəyiniz olsa, hər hansı bir işdən yapışmaq istəsəniz, mütləq onun arxasınca düşməlisiniz və bu sizə uğur gətirəcək. Sadəcə oturum gözlüyüm, nə vaxt vakant iş olacaq, mənə təklif eləyəcəklər. İnanın, Əminə xanım, bu iş olmayacaq. Mütləq ki, baxın, çox təşəkkür edirəm zənginizə görə. Sözsüz ki, sizin arzunuzdur, siz zəng vurdunuz bunu və aidiyyatı qurumlar az da olsa bizi eşidəcəklər. Mən elə Həqiqət xanımla davam elətdirmək istəyirəm. Həqiqət xanım, pul arxasınca getmək istədiniz, yoxsa sadəcə, bayaq dediniz, uşaqlıqdan aşbaz olmaq istəmişsiniz? Bəli, bəli, valideynim, anam da aşbazdı. Davam elətdirirsiniz siz artıq bunu? Davam etdirmək deyil də, yəni... Həvəsiniz oradan elə? Həvəsim daha çox idi, bəli. Bəs başqa bir peşə sahibi olmaq istəyirsiniz, bax, indiki qazandığınız uğurlardan sonra? Yox, mən öz peşəmdə daha irəli getmək istəyirəm. Deyək ki, Əminə xanım bizə zəng vurub, neçə illər təhsil alıb bitirib, artıq 5 ilə yaxındakı heç bir işdən təmin olunmur. Əminə xanıma bir tövsiyə, çağırış ola bilərmi başqa bir işdən məşğul olmaq? Geç deyil ki. Bayaq da dediniz, mən onu vurgulamaq istəyirəm ki, sənətə sevgi olmalıdır. Yəni, deyirlər işsiz qalmaq, təhsil müddətin başa vurandan sonra bütün təhsil müəssisələri, tələbələrin hamısını göndərir təcrübə yığmağa, yəni ki, iş yerlərinə. Orada yəni özünü göstərmək, seçdiyi peşəyə həvəs, yəni onu göstərmək şərtdir. Necə ki, yəni mən daha bir məriyyət Abşeronda praktika dövründə, orada mən diqqətlə baxırdım, həvəslə, ondan sonra da həmin yerdə işimi davam elətdirdim. Yəni deyirlər ki, işsiz qalmaq, yəni müraciət edir, ali təhsil. Əgər mən işlədiyim bir işdə öz peşəmi nümayiş etdirirəmsə, yəni ali təhsilə məncə ehtiyac yoxdur. Bax, belə bir tendensiya da var, ümumiyyətlə, təhsil ala-ala, bu düzdür, uzun illər bizdə artıq məşhur bir trenddir, təhsil alıb və işləmək haradasa. Məsələn, bax, peşə təhsili ilə məşğul olan zamin müəllim, belə bir insanlar haradasa işləsə, bu həm nəzəri, həm də praktiki biliklərin toplanmasına gətirib çıxara bilər. Var belə bir təcrübə bizdə? Bəli, bəli. Bizdə deməli, biz ki, dual təhsil, ikili təhsil deyilən bir şey var Almanya modeli əsasında. Bizdə hazırda 4 qrant layihə çərçivəsində, hansı ki, Almanya Beynəlxalq Əməkdaşlıq Cəmiyyəti o layihənin icraçısıdır. Qəbələ Qax İsmaylıda duala bənzər VET-in konsepsiyasının tətbiqi
duala bənzər peşə tədrisinin tətbiqi layihəsini həyata keçirir. Yəni bu layihənin əsas məqsədi nədən ibarətdir? Yəni müəyyən nəzəri hissələr məktəbdə, praktiki hissələr isə müəssisədə keçirilir. Və peşə təhsili haqqında qanunda da qeyd olunub ki, aylıq iş norması hansı ki istehsal təcrübəsini yerinə yetirən tələbələr aylıq iş normasını tam ödənilikdə onlara minimum əmək haqqısının az olmayaraq əmək haqqı ödənilir. Yəni işləyə-işləyə öyrənmək. Yəni həm işləmək, həm... Bəli, həm işləyir, həm də təhsil alır. Bizim telefon zəngimiz varsa İlkin Şıxverdiyev zəng vurur bizə. Bakı şəhər sakini. Eşidirsiniz biz İlkin? Bəli, bəli. Buyurun, biz də sizi eşidirik. Asır danışa bilərəm deyəmə, fikrimi bildirə bilərəm. Bəli, bəli, biz sizi eşidirik. Salam eləyəkim. Oradakı qonaqlarımızı da salamlayıram, əyləşənləri. Mənim problemim nədir? Yəni ki, peşə məktəbi ilə bağlı. 2018-ci ilin oktyabrında qəbul olmuşam Bakı Peşə Tədris Məktəbi. 2000, demək olar ki, 19-un yanvarın 7-si bitirmişəm, qaynaqçı kursun. Sertifikatım da var, 3-cü dərəcə. Amma hara müraciət eləyirəm, heç bir zavod, şirkət, dövlət işə götürmürlər, özəl də olsun. Niyə? Bir ildən 3 ilə kimi təcrübəm olmalıdır. Səbəb nədir? İlkin, səbəb nə gətirirlər? Təcrübəm olmalıdır, praktikam olmalıdır. Heç olmasa köməkçi kimi də götürmürlər. Dəfələrlə müraciət eləmişəm, məktubla da mən müraciət eləmişəm. Özlərinin yanında da olmuşam, sizi köməkçi kimi götürün. Pul da istəmirəm, bir ay bir praktikada sizin yanınızda olurum. Pul da ödəmin, neynə? Artıq imtihan verirəm yenə də, sonra maaşla məni götürərsiniz işə, baxarsınız. Yəni, təcrübə olmayandan sonra bir ildən 3 ilin təcrübəsini istəyirlər. Mən o 3 ilin təcrübəsini haradan gətirim? 3 ay oxumuşam. Təşəkkür edirik İlkin. Çox haqlı bir problemdir. Bu təcrübə harada öyrənməlidir? Mən ona kömək istəyirəm, Ayla xanım. Ümumiyyətlə, vətəndaşlarımızda, siz o qəbul prosesindən sonra iş təcrübəsinin tələb olunması ümumiyyətlə absurd bir düşüncədir, absurd bir qərardır. O baxımdan ki, məsələn, ali təhsil müəssisəsini bitirib. Bu adamın 18 yaşında qəbul olub, 21-22 yaşında bitirib ali təhsil müəssisəsini. Və qurtaran kimi, adi dövlət orqanları olsun, dövlət qurumları olsun, vakant vəzifələr çıxarılır, yazılır iş təcrübəsi 3 il, iş təcrübəsi 5 il. Bu adam indi bitirib, bu necə iş təcrübəsi əldə edə bilər? Əgər iş təcrübəsi müəllimin qeyd etdiyi kimi, onun o dual prinsiplə yanaşsaq biz, əgər orada oxuya-oxuya təhsil alırsa, əlbəttə onun üçün artıq o staj, əmək təcrübəsi qeyd olunmalıdır. Ekrem, amma gəlin bir tərəfli müzakirə etməyək. Əlbəttə ki, işə götürənin də marağı var. O istəyir ki, təcrübəli artıq onun hər hansı bir təcrübəsi olan insanı götürsün işə. Əlbəttə, onlar maraqlıdır ki, təcrübəsi olan insanı. Amma bir ciddiyyətli məqam ondan ibarətdir ki, biz adi bir bağban vəzifəsində vakansiya elan elədiyimiz zaman orada qeyd edilir ali təhsil. Ali təhsili. Bağbanın ali təhsili ilə əlaqəsi nədir axı? Yəni, bu tərəfi vacibdir bizim üçün ki, peşə təhsilini bitirmiş bir şəxsə vakant yeri dövlət orqanlarda açsalar, istər özəl şirkətlər olsun, istər dövlət orqanları, dövlət şirkətləri olsun. Məsələn, deyək ki, SOKAR. SOKAR-da bağbana ehtiyac yoxdur. Əlbəttə ki, var müvafiq ərazilər üzrə. Qaynaqçı ehtiyac yoxdur. Əlbəttə var. Yəni, biz orada qaynaqçı mütləq ali təhsil alsın, işləsin deyə belə bir... Sevinç xan, məsələn, siz hər hansı bir işçi tələb edirsiniz və onu götürürsünüz. Mütləq onun təcrübəsi olmalıdır siz götürəndə işə. Biz hətta, belə deyək, texniki peşə məktəbini qutaranlara təcrübə ümumi proqramı özünüz təklif edirsiniz. Təcrübəçi kimi bəli qəbul edirik. Bu nədir, treningdir, seminardır, nədir bu? Yox, məsələn, əgər peşə məktəbində elə həqiqət xanımı götürsək, o peşə məktəbində oxuya-oxuya, bizdə də təcrübə proqramını keçirdi. Və bu, haradasa 8 aya kimi səhv eləmirəmsə oldu, həqiqət xanım təcrübə proqramını keçdi. Eləcə də bir neçə nəfərlər. Bəli. O təcrübə proqramında çalışdığı müddətdə sizin şirkətdə çalışa bilir mi həmin şəxs? Öyrənə bilir. Çünki öyrənib və çalışma. Öyrənir və sonradan biz seçib onu işə qəbul elədik və bizə çalışdı. Ümumiyyətlə, şirkətlərin tərkibində bax belə bir təlim kursları olmalıdır. Çünki bu, mən başa düşürəm, işə götürənin marağında da hər hansı bir təcrübəsi olan insanı cəlb eləsin işə. Həm bilik versin, həm ona istiqamət versin, həm də bu insan orada çalışsın. Çünki bayaq ilkinin zəngi doğrudan da haqlı bir problemdir. Bu insan artıq özü təklif edir ki, mən sizin pulunuzu da istəmirəm. Sadəcə məni götürün və mən təcrübə qazanım. Bu haqlı problemdir zəminənim. Məncə, agentlik bunu həll edə bilər. Agentlik təhsil aldığı müddət dönəmində, yəni həmin şəxsə təcrübə də yazılmaq olar. Çünki bildiyim qədər nəzərinlə yanaşı, praktiki də onlara izah olunur, onlara göstərilir müəyyən məsələlər. Onun üçün ən azından bir il təcrübə belə qeyd etmək mümkündür, mən elə düşünürəm. Qanunda qeyd olunub, mənbəxtlər qeyd elədiyim məsələ. Məsələ burasındadır ki, yaxşı olar ki, bu aidiyyəti qurumlarının nümayəndəsini çağırırız. Mən bəzi məlumatlar verə bilərəm, amma yaxşı olar ki, onlar daha çox ətraflı verə bilərlər. Məsəl üçün, məşğulluqla bağlı, işlə təminatla bağlı. Bir çox şirkətlərin tələbləri müxtəlif çürür. Hazırda bəzi şirkətlər, hamısını demək olmaz, bəzi şirkətlərin biz hansı ki, söhbətdə danışdığı müzakirələr aparırıq.
Onlar qeyd edirlər ki, biz ilkin heç bir təcrübə malik olmanı götürmək istəmirik. Çünki bu hələ əlavə dəyər yarada bilmir. Biz buna nəyə görə əlavə əmək haqqı ödəyək? Amma tam razıyam ki, yəni vətəndaş mövqeyindən, yəni mən bu günləri universiteti qurtarmışam. 22 yaşım. Mən hansısa bir sıfırdan bir başlamalıyam. Bundan ilkin olaraq tələb olunması absurd bir şeydir. Dövlət qulluğundan bağlı mən onu qeyd edirəm ki, vəzifələr üzrə onlar dəyişir. Vəzifə təlimatları deyilən bir şey var. Ümumiyyətlə, Zamin müəllim, mənə çox maraqlıdır. Bax, bir agentlik olaraq sizin məşğulluq bazarı ilə əlaqəniz varmı? Maraqlanırsınız mı? Bəli, bu yaxınlarda da biz işçi qrupunun yaradılması barəsində üzərində işləyirik. Əmək və Əhalinin Sosial Müdafiə Nazirliyinin, eləcə də Dövlət Məşğulluq Xidməti ilə bağlı iş axtarım işsiz şəxslərin qısa müddətli kursla keçirilməsindən bağlı. Məsələn, bax bu cür peşə təhsili insanları sistemləşdirmək, onları da bir deyək ki, elektron formalaşdırmaq, onlara müraciət olduqda tez bir zamanda bu informasiyanı əldə etmək. Məncə, bax, bu cür rahat ola bilər. Əmək Nazirliyinin əzində deməli, Milli Observatoriya yaradılması nəzərdə tutulur. Səfir Ümumisi artıq onunla bağlı hüquqi normativ haqlar artıq qəbul olunubdur. Bu, əmək bazarı monitorinqlə məşğul olacaq. Yəni, kim harada işləyir və yaxud harada vakant yeri var, işçilərin hərəkətini də müşahidə eləmək imkan verəcək observatoriya vasitəsində. Biz observatoriya vasitəsilə eləcə də əmək bazarı analizini apara biləcəyik ki, nə qədər hansı ixtisasına ehtiyac var, biz o qədər də ixtisası kadr hazırlamalıyıq. Bu sanki bir indikator rolunda olacaq və siz məlumat toplamağı rahatlaşdıracaq. Bir məqamı qeyd edəyim, mən çox... Sizə bir sual var, Zamin müəllim, bəlkə onu cavablandıraq. Tibb kollecinin tələbəsiyəm, ixtisasım tibb bacısıdır, subbakalavr üçün müraciət etmişəm. Hansı ixtisasları seçə bilərəm, xahiş edirəm, cavablandırasız. Deməli... Tibb bacısı. Bu tibb bacısı orta ixtisas təhsilini bitirib, kollecilə biz ayrıdır, peşə təhsil məsələ ayrıdır. Amma burada heç bir məhdudiyyət yoxdur peşə təhsilini seçmək. İstənilən ixtisası seçə bilər. Orada ixtisas seçərkən onların attestat balı rol oynayır. Attestat balında qeyd olunan müvafiq fənlər üzrə orta bal qeyd olunur. Yəni, orada heç bir məhdudiyyət yoxdur. Məhdudiyyət yoxdur. Xeyr. Həmin bayaq qeyd elədim, qeydiyyat qəbul vet eduqova və... Qəbul və Eduaz saytı platforması üzərindən ona qeydiyyatdan keçə bilərlər. Orada heç bir özlərinə uyğun olan istəkli ixtisası seçə bilərlər orada. Orada heç bir problem yoxdur. Yəni, hansı bir peşənin sahib olması nasıl olmayaraq seçə bilər. Müəyyən mənada peşələrə sahib olmaq və hər hansı bir peşə sahibi olmaq bu iqtisadiyyatın stimullaşdırılmasıdır. İqtisadiyyata bir güclü iqtisadiyyata təkan verir. Təsadüfü deyil ki, bizim ölkəmizdə sənaye parklarının yaradılması, sənaye məhəllələrinin özü də bir təcrübə məkanına çevrilə bilər. Bax, orada necə təcrübə keçmək üçün? Deməli, bir məqamı qeyd edeyim. Bayaq qeyd edeyim, pilot qəbunla bağlı həyata keçirilən müsahibələrin bir də sırf sənaye parklarında qeyd olunan Sumqayıt kimi sənaye parkının nəzərində yaradılan mərkəzlə, peşə təhsil mərkəzi ilə bağlıdır. Effektivliyi varmı? Bax, neçə illəri bu həyata keçirilir? Qəbul bu ildən başlanılır. Bu illər başlanır artıq. Çünki parkın arasında müəyyən bir rezidentlər var. Və rezidentlərin tələbləri əsasında, yəni profilinə uyğun olaraq ixtisaslar müəyyənləşdirib, yəni rezidentlərin sorğu əsasında müraciət olunub agentliyə və biz həmin ixtisaslar üçün artıq qəbul həyata keçiririk. Bir də çox xahiş edirəm, yəqin ki, bizə bu problemləri ilə bağlı olan insanların, bərkə tamaşa edənlərin onlar üçün də maraqlı ola bilər. Zamin müəllim, ümumiyyətlə, gələcəyin peşələri nədir? Hansı peşə sahibi olmalısan ki, sənə tələbat olsun? Bəlkə bu haqda məlumat verək. Çünki innovasiyalı və İKT mövcud olduğu bir şəraitdə müasir peşələr də meydana gəlir. Bax, hansı peşələrə, ixtisaslara daha çox tələbat artır? Sayt üzərindən mən qeyd edeyim, mütəmadi olaraq eləcə də sosial şəbəkələrdə yaradılan səhifə üzərindən canlı olaraq verilişlər aparılır işə götürənlərin iştirakı ilə. Məsələn, IT ilə bağlı biz qeyd elədik, işə götürənlər də biz özümüz bu sual ünvanlıq işə götürənlərə. Çünki biz ona uyğun tədris proqramları hazırlanıb, təqdim edəyim, ixtisaslar hazırlanmalıdır. Biz özümüz müraciət edirik. Məsəl üçün, İKT ilə bağlı ən çox gələcəyin ixtisası kimi kiber təhlükəsizlik qeyd olunur. Və təbii ki, proqramçılar deyək ki, bax, belə tələbat daha çox. Proqramçı eləcə də əsasən təhlükəsizlik, yəni kiber təhlükəsizlik məsələləridir. Hansı ki, biz də mütəmadi olaraq işə götürənlər suallar ünvanlayırıq. Yəni, sizdə hansı ixtisaslara ehtiyac var? Hansılar siz gündəmdə saymırsınız, hansılar biz dəyişməliyik? Mən bir məqamı qeyd edirəm, bu ixtisasların yenilənməsi ilə bağlı. Məsəl üçün, biz taxılçılıq və yaxud da pambıqçı ixtisasını götürək. Sadə bir ixtisas. Bu ixtisası biz elan etdik ki, bu ixtisası heç kim müraciət eləmir. Halbuki pambıqçı ilə bağlı, eləcə tütünçülü ilə bağlı dövlət proqramları var. Biz işçi qrupu səviyyəsində bunu müzakirə edirik və onun adını dəyişik bilgisizlik mütəxəssisi qoyur. Və bilgisizlik mütəxəssisinin içində pambıqçılıq bir modul olaraq yer alır. Pambıqçılıq, tütünçülü, çünki bizim strateji məhsuldur və ondan bizim dövlət proqramımız var. Və işçi qüvvəsi tələb olunan sahədir. Onlara da, yəni, işə götürənlər, sırf işə götürənlər rəyi əsasında onlar yenilənir.
Yəni bizim də belə deyək, fürsətdən istifadə edərək bütün işə götürənlərə müraciət edirik. Yəni bizlə əməkdaşlıq eləməyin çəkinməsin də. Biz özümüz onların qapısında öyrük. Mütləq bir çağırış olmalıdır. Ümumiyyətlə işə götürənlərdə bir şərt əsasında fəaliyyət həyata keçirməlidirlər. Əgər doğrudan da peşə təhsilinə ehtiyac varsa, bu insanlar bilir ki, işə götürənlər tərəfindən gedib müraciət olunsa, onun heç vaxt ali təhsili haqqında sənəd istənilməyəcək və tələb olunmayacaq. Tələb olmadıqca, mən məsələn bilirəm ki, insanlar tez bir zamanda təhsil alıb və hər hansı bir qazanc əldə etmək istəyirlər. Ona görə işə götürənlərdən daha çox aslında. Təbii, yəni bir şey anlamaq lazımdır ki, biz onlar üçün kadr yetişdiririk. Ona görə də onlar bizə ehtiyaclarını deməlidirlər ki, biz hansı bilik bacarıqla maaş olan kadrları istəyirik. Yəni adətən bizim müraciətimiz ən asan, sadə bir şeylə bağlı olur. Müraciət ünvanlayırıq ki, sizdə növbəti ilə nə qədər və hansı ixtisasda kadr ehtiyacınız var? Zaman, bəs yaşı artıq müəyyən kifayət qədər yaş ötmüş insanlar müraciət edirlərmi? Mən təhsil almaq istəyirəm. Bə, peşə təhsilində yaş məhdudiyyəti yoxdur. Sadəcə orada bir məqam var. Yəni biri var tam orta təhsil bazasının daxil olur. Biri var 11-ci nəyə gedilmək istəyirəm? Yəni lisey məsələsi var. Hansı 3 il təhsil alır? Burada yaş kateqoriyası belə deyək, 9-cu sinifindən birlikdə müəyyən bir yaş fərqi olan insanın birgə təhsil alması müəyyən bir uyğun olmaya bilər. Amma peşə təhsilindən bağlı, sırf hansı bir illik təhsil, o da yaş məhdudiyyəti yoxdur. Və gəlin deyək ki, ümumiyyətlə razılaşaq ki, peşə təhsilinə münasibət dəyişəndə insanın öz həyatı da dəyişir. Elçi müəllim, hər hansı bir işi mükəmməl biləndə o nə qədər özünə güvənli, özünə arxayın insan yetişdirir. Sən bilirsən ki, sən yarımçıq deyilsən, nəyəsə yiyələnmirsən və bu gələcəkdə səni çörəksiz qoymayacaq. Sən nə iləsə təmin olunacaqsan, hər bir halda bu sənə bir yardımcı olacaq. Amma çox yaxşı olardı ki, cəmiyyətdə buna bir dəstək olsun. Bu insanlar işlə təmin olunsunlar, iş axtaranlar tez bir zamanda iş tapsınlar. Sevinç xan, bəs sizə belə bir müraciətlər olurmu? Mənim heç peşə təhsilim də yoxdur, sadəcə mən iş axtarıram. Sizə müraciət etmişəm, bax bunun öhdəsindən necə gələ bilirsiniz? Olur, əlbəttə ki, bizə müraciət edənlər çoxdur. Bilirsiniz, yəni ümumiyyətlə işsizlər də var. Biz istiqamətləndiririk və necə deyim, yəni bir vətəndaş kimi, bir HR direktor kimi, yəni onları düzgün yollara, istiqamətlərə, yəni demirik ki, hal-hazırda məndə vakansiya yoxdur, bununla da söhbəti bağlı. Xeyr, necə deyərlər, can yandırmaq lazımdır. Çünki bizim gələcəyimizdirlər. Çünki nə qədər işsizlər çox oldu, o qədər problemlər çox olacaq. Düzgün yola inkişaf edəndə savab qazanmış oluruq. Çünki onlar harasa, haradasa oxuyacaq və sonradan hər hansı bir peşəyə yiyələnəcək və bununla da öz ailəsini deyək ki, otel xidmət sektorudur. Xidmət sektorunda hər hansı bir sertifikatı, bilik haqqında sənədi olmasa, çalışa bilərmi o insan qazanc qazanmaq? Peşə məktəbini bitirib, uğurla bitirib və... Yox, məktəbi bitirməyən insanlar. Sadəcə peşəkar deyil, amma pul qazanmaq istəyir. Yəni, yaşamaq istəyir. Bax, belə bir insanı necə təmin edirsiniz işlə? Yenə deyirəm, bu aslıdır onun həmin peşəni necə bilməsindən. Yəni, sıfırdan... Tam sıfırdan, heç bir yerdə oxumuyub, heç bir yerdə sadəcə şagirdə gəlib ki, məni işə qəbul eləyin, biz onu yalnız yönəldirik peşə məktəblərinə. Niyə görə? Çünki biz də eyni zamanda həmin peşə məktəblərinə kömək edirik, nə mənada? Çünki həmin hər bir peşə məktəbinin böyük bir texniki bazası yoxdur, onu da deyim. Var texniki bazalar, amma müəyyən qədər onlara kömək lazımdır. Məsələn, master klasların dünya, belə deyək də, şöhrətli bir aşbazlarla keçirilməsi, onlardan öyrənilməsi, beynəlxalq qaydaları bilən aşbazlardan öyrənilməsi və həmçində çox xahiş eləyərdim ki, uğur hekayələri haqqında daha çox danışaq, daha çox göstərək. Məsələn, bizə müraciət eləyənlərdə idarə heyətimizin tanış eləyirəm rəhbərləri ilə və onlar uğur hekayələrini danışırlar ki, necə? Paltar yumaqdan, yəni laundry bölməsindən başlayıb, camaşırxanadan başlayıb işə. Necə, yəni bel boydan başlayıb, necə... Yəni bütün bu uğur hekayələri bir nümunədir əslində. Bəli, sıfırdan, əlbəttə. Sıfırdan, texniki peşə məktəbində öz ölkəsində, xarici ölkələrdən olan nümayəndələrdir, öz ölkəsində texniki peşə məktəbində daxil olub və hər hansı bir ateldə çalışıb və inkişaf eləyib, özünü inkişaf elətdirib, sonradan bəli ali təhsili də qutarıb, ona görə idarə heyətinin rəisidir. Yəni, demək istəyirəm, bu uğur hekayələri olduqca çoxdur. Bu uğur hekayələri əslində günümüzün reallığıdır və reallıqda hər şey şünaslar indi daha çox meydana gəliblər və düşünürlər ki, əgər mənim ali savad haqqında sənədim varsa, diplomum varsa, demək ki, bütün qapılar üzümə açıqdır. Amma elə dahi də yaxşı deyib, hər bir kəs insan üçün ki,
kamil bir palançı olsa da insan, yaxşıdır yarımçıq papaqçılıqdan. Hər bir mənada nəyə sahib oluruqsa, kamil bir ixtisaslı peşəkar olmaq vacibdir. Ona görə biz elə bax bu problemi bildik, sizi dəvət etdik ki, bunun üstünə bir işıq salaq. Bu yanaşma dəyişsin, insanlar peşəkarlara çevrilsinlər. İşçi qüvvəsi artdıqca cəmiyyətimizin də sabahına ümid bir qədər də çoxalır. Təşəkkür edirəm. Dəvətimizi qəbul etdiniz, bizimlə bərabər oldunuz. Telefon zənglərinə görə də təşəkkür edirik. Biz çıxışa doğru dayadıq. Sabah yeni eyni vaxtda, eyni saatda müzakirəyə çıxacağıq. Bizimlə bərabər olun. Salamat qalın.